arasından var. Namazın Ömende var. De çok suallar var ha, ona göre. Ben yapayım. Yok, yok. Tekbir, yani birinizi ellere kalkmalıdır mütlak da. Girişte, esas girişte. Bir de emin sözüm aralıkken, pardon emin. Ha. Arada sualına verilir olsun, kalmış ama sualına var. Koy, ben sual verin birinize. Sonra bunu geçelim. Bir mecliste de bu sual vermiştim. Maraklı sual, faydalı sual. Biz bilirik ki, ümumiyyətlə, dində səbrin yeri böyüdür. Ve şükrün de yeri böyüdür. Sual budur ki, sizcə səbr edən kasıb daha əfsəldir, üstündür, yoxsa şükr edən varlı? Bu sualdır. Hətta alimlər bu məsələni müzakirə ediblər. Təbii ki, bəzi alimlər deyiblər ki, səbr edən kasıb daha əfsəldir. Səbrin fəzilətinə görə. Və bəzi alimlər deyiblər ki, şükr edən varlı daha əfsəldir, şükrün fəzilətinə görə. Sizcə hansıdır və dəlli nə ola bilər? Kim deyər? Şükr edən. Şükr edən varlı daha əfsəldir. Əhsən. Niyə görə? Quranda Bəqərə surəsində, Allah subhanahu taala mənayı da ayda. Lə inşəkart. Lə inşəkart müəzəidən nəkum. Əgər şükür etsəniz. Olsun. Dolayısıyla onu ola bilsin, bəli. Allah Azze ve Celle buyurur ki, İnnəmə yuvaffəs sabirunə əcrahun bi qeyri hisəb. Yalnız səbr edənlərə mükafatları hesabsız verirlər. Yalnız səbr edənlərə mükafatları hesabsız. Və ayədə innəmə ilə başlayır. İnnəmə. Yəni, yalnız səbr edənlərə aiddir. Yuvaffəs sabirunə əcrahun bi qeyri hisəb. Necə olacaq? Və bu qəbildə, buyur. Kətib onun səbr edən, çox ona verilən nimətə görə onu səbr edənlər. Çünki bağlı isə başqa yol düşə bilər, onu səbr edir. Və bu səbr edən, kasıb daha üstündür deyən alimlərin ən güclü dəlillərindəndir. Onlar deyiblər ki, təbii ki, o biri tərəfində cavab var. Onlar deyiblər ki, adətən səbir, yəni kasıbın səbr etməsi icbari olur. Çünki səbrin növləri var axı. Könüllü olan səbir var, rıza üzərində olan. Bir var icbari. Onlar deyirlər ki, kasıb məcbur olaraq, yəni səbr etmək məcburiyyətindədir. Belə deyiblər, amma bu düzgün deyil. Niyə? Çünki məgər, çünki burada söhbət səbr edən kasıb deyəndə biz hansı səbirdən danışırıq? O səbirdən ki, bu razıdır, şükür edir. Yəni bu o səbri könüllü səbirdir. Məgər bütün kasıblar bu haldadır. İnsan kasıbdır, deyinir, nadanlıq edir, əlində olana razı deyil. Yəni, o halına səbir etmir. Aydındır. Ha. İbn-i Teymiyyə rahmetullah, ümumiyyətlə İbn-i Qeymin bu barədə kitab var. İddətü sabirin və zəxirətü şəkirin. Səbir edən və şükür edənlər barədə. Böyük kitabdır. O kitabda bu mövzu ilə əlaqəli ayrıca bir bölüm açıb. Çox maraqlı mövzudur. İbn-i Qeym rahmetullah deyir ki, bu barədə öz üstadım, müəllimim İbn-i Teymiyyəyə sual verdi ki, görəsən bunlardan hansı daha üstündür? Şeyxülislam deyir, çox dəqiq bir cavab verdi. Dedi ki, əslində bu sualın dərs ilə əlaqəsi var idi. Deyənə bu sualı mən verdim. Şeyxülislam deyir ki, səbr edən kasıb və şükr edən varlıdan hansı daha təqvalıdırsa o da üstündür. Yəni üstünlüyü təqva ilə ölçülür. Mücərrəd olaraq kasıbın səbr etməsi nemətdir. Şək yoxdur bunda. Və imkanı olanın da şükr etməsi bu da öz-özündə nemətdir. Bunda da şək yoxdur. Amma müqayisə etsək ki, hansı üstündür? Cavab budur ki, Allah qatında üstünlük təqva ilə ölçülür.
İnne akramakum indallahi etkakum. Allah katında en üstün olanınız təqvası en çok olandır. Ve onlardan hansı daha çok təqvalıdırsa, o da Allah katında en üstün olandır. Yani Şeyhülislam demek istedim ki, bu müqayisə əslində düzgün deyil. Doğrusu Allah bilir. Qaldı ki, o təkbir məsələsi ümumiyyətlə namazda əllərin qaldırılması vacib deyil. Namazda əllərin qaldırılması fərq etməz. Namazda əllərin qaldırılması sünnət. Yəni, kimsə, məsələn, namaza belə girsə ki, Allahu Akbar. Namaz səhih. Namazda əllərin qaldırılması sünnət. Vacib deyil. Amma birinci təkbir, yəni namazda açılış təkbiri, namaza girərkən Allahu Akbar demək namazın rukunudur. Yəni onu deməsən, ümumiyyətlə namaza başlamamısan. Amma sonraki təkbirlər isə rukun yox, vacibdir. Yəni, bir var, bu tək namaza aid deyil. Həcdə də var belə, namazda da, bir çox ibadətlərdə var, ibadətin rukunları, bir də var ibadətin vacibləri. Hətta bu imanda da var. Bir var imanın rukunları, ərkənül imən, Allaha, mələklərə, kitablara, rasullara, ahirətə, qədərə iman, bu imanın rukunlarıdır. Bir də var imanın vacibləri. Hə, rukun vacibdən daha yüksəkdir. Rukunla vacib arasında fərq nədir? Olmazsa olmaz deyəndə. Əhsən. Rukun odur ki, məsələn, bir ev misalı desək, evi üçün evin divarları, tavanı, döşəməsi, pəncərəsi, qapısı. Ev üçün nədir? Rukun. Yəni, dirək. Yəni, təsəvvür edin. Divarsız, döşəməsiz, tavansız ev təsəvvür olunur. Yox, çünki ev bundan ibarətdir. Bunlar evin rukunlardır. Yəni, olmazsa olmaz. İbadətdə rukun budur. Namazın rukunları deyəndə bunlar nəzərdə tutulur. Məsələn, birinci təkbir, namaza girərkən Allahu Akbar namazın rukunudur. Çünki sən bunu deməsən, heç namazı girməmsən. Bu namazın rukunudur. Amma o biri təkbirlər namazın rukunu deyil. Biraz aşağıdır. Namazın vacibləridir. Vacib nədir? Ev misalında su, qaz, işıq. Yəni, yaşam üçün vacibdir. Amma onsuz ev, ev sayılır. Yəni, su kəsilsə, işıq sönsə, ev, ev adlanır. Bu da belədir. Vaciblərsiz namaz namaz adlanır, amma namazı tamamlayan xüsuslardandır. Namaz da vacibdir. Gərək edəsən. Burada əlavə bir fayda. Məsələn, biri girdi məscidə, cəmaat namazında. Gördülər ki, girən gördü ki, imam cəmaat rukudadır və səcdədədir. Namazı necə qoşulacaq? Buyur. Birinci təkbiri gətirir, ikinci Allahu Əkbər deyir, sonra gəlir. Birinci təkbiri girişi edir, dik durdur, bəli. Sonra Allah verir. Əlləri bağlamağa ehtiyac yoxdur o məqamda. Çünki onsuz da sən nəsə oxumursan, imam rukudadır. Allahu Əkbər. Allahu Əkbər. Rukiyə getdi. Yəni, iki dəfə təkbir gətirilir. Daha yaxşıdır ki, belə olsun. Niyə? Çünki bir dəfə təkbir gətirib imama qoşulsan, ehtimal var ki, namaz batil olsun. Niyə? Məsələn, namaza girdin, Allahu Akbar, getdin rukiyə. Və namazdan sonra kimsə sənə sual versə ki, o gətirdiyin təkbir nə təkbir idi? Sən desən ki, rukiyə getmək üçün olan təkbir, deməli, sən namaza girməmsən. Rukunun təkbirini etmirsən. Və kimsə sual verməyə bilər. Namazdan sonra öz-özbə fikirləşə bilərsən ki, mən namaza Allahu Akbar deyib, bir təkbirlə girdim, o təkbiri edəndə mənim niyyətim o təkbirdə rukunun təkbiri idi. Yəni, namaza giriş təkbir deyil. Deməli, namaza girməmsən, namaz tezdən qılınır. Aydındır. Əksinə olsa, namaz səhihdir. Çünki rukunu yerinə yetirmirsən, namaza girmirsən, lakin vacibi tərk etmirsən. Cəmaat namazında da birdən bu
bu və ya başqa cür vacibi tərk etsən, imam onu ödülür, təlafi edir yəni. O naqisliyi aradan qaldırır. Aydın oldu? Amin məsələsi necə? Fatihə vaxtında amin. Bəli. Ah, sual nədir ki? Bu hardan gedir ki? Yani, əvvəldən var idi o yəni. Quranda olmadı. Hə. Yox, ümumiyyətlə, Quranda olub-olmaması önəmli deyil. Nə mənada? Yəni, Fatihə surəsindən sonra amin deyən ehtiqat etmir ki, o Fatihənin bir hissəsidir. Aydındır. Necə ki, əuzu billahi minəşşeytanirracim. Fatihədən qabaq, əuzu billahi minəşşeytanirracim deyirik. Deyirik. Bütün məsələlərdə də var. Düzdür. Bunu deyən ehtiqat edir ki, istiazə Fatihədən bir ayədir. Yox. Düzdür mü? Lakin niyə görə deyirik? Allahın əmrinə görə. Fəizə qaraətəl Qur'an, fəstəiz billahi minəşşeytanirracim. Qur'an oxumağa başladığın zaman qovulmuş şeytanın şərrindən Allah'a sığın. Və bu sünnə olaraq gəlib. Allah Rasulunun zamanından ta bu günəcən Qur'an oxumamışdan qabaq istər namazda, istər də namazın çölündə istiazə gətirilir. Və həmçinin də Fatihədən sonra əmin deyilir. Və bu Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətidir. Bizim sünnət. Əuzü billahi minəşşeytanirracim Qur'andan dəlil gətirdiniz. Əuzü billah, yox. Bəli, Qurandan dəlil gətirdik. Amma namazda onun deyilmə yerinə, yəni biz hardan bilirik ki, Əuzü billahi minəşşeytanirracim məhz Fatihədən sonra deyilir və Fatihədən sonraki surədən qabaq deyilmir, məhz birinci rükətdə deyilir, ikinci rükətdə deyilmir, məsələn. Bunları biz hardan öyrənirik? Sünnədən. O ayə ümumidir. Ümumi ayədir. Düzdür mü? Biz bunu sünnədən öyrənirik. Hə. Bu bir. Lap tutalım ki, bunun dəlili Qurandadır. Onun da dəlili sünnədədir. Ümumiyyətlə, namazın, yəni Allah Azza ve Celle buyurur ki, əqimus salə, namaz qılın, və ətuz zəkə, zəkat verin, fəsallili rabbikə vənhar, Rabbin üçün namaz qıl, qurban kəs, Allah Azza ve Celle qurbanı əmr edir, namazı əmr edir, zəkatı əmr edir. Onların keyfiyyəti, forması heç bir Quranda varid olmuyor. Ümumiyyətlə, fıqhı məsələ olaraq götürsək, Quranda bir az açıqlanan məsələ miras məsələsi. Digər fıqhı məsələlər, demək olar, Quranda açıqlanmıyor. Amma Allah Azza ve Celle bizə nəyi əmr edir? Bayaq dəstə qeyd elədiyim. Ya eyyuhəlləzina əmənu, əti'ullah və əti'ur-rasul və la tubdilu əmələkum. Allaha və Rasuluna itayət edin, əməllərinizi puç etməyin. Bunun məfhumul müxaləfəsi, yəni əks mənası nədir? Yəni Allah və Rasuluna itayət üzərində olmayan əməl puçdur, heçdir. Və başqa ayda Allah Azza ve Celle buyurur ki, qul in kuntum tuhibbun Allah fəttəbi'uni yuhbibkumullah və yaxfir ləkum zünubəkum. Allah Azza ve Celle Rasuluna əmr edir ki, de ki, yəni, ey Muhammed, insanlara de ki, fəttəbi'uni, mənə tabi olun, mənə itayət edin ki, Allah sizi sevsin və sizin günahlarınızı bağışlasın. Ona görə ibadətin, namazın, elhamdülillah, təkbirdən təslimədən, hər bir xırdalığınacan tam detallı bir şəkildə sünnədə izah edilib. Hətta biz bilirik ki, təlim üçün bir şeyi öyrədəndə ən gözəl üslub nədir? İnsan eşitdiyini yaxşı yadda saxlayır, yoxsa gördüyünü. Çünki eşitdiyi yaddan çıxsa, ola bilsin xatırına gətirə bilməsin, amma gördüyü yaddan çıxanda göz qabağına gətirə bilir. O gördüyü göz önündə canlanır deyənə, onun yaddan çıxma ehtimalı da az olur. Və Allah Rasulu öz təlimində daima bundan istifadə edərdi. Və ona görə bir gün məsciddə minbərə çıxdı, minbərin üzərində cəmaata namazı öyrətdi, namazı göstərdi. Minbərin üzərində, hətta arxa səhvdə olanlar görsün. Və sonra dedi ki, məni necə namaz qılan gördüsə,
eləcə də namaz qılın. Sallu kəmə rəeytumuni usalli. Məni necə namaz qılan gördüsə, eləcə də namaz qılın. Və məsələn, Şeyx Albani rəhməhullah kitabı var, Peyğəmbərin namaz şəkli. O kitab neçə cilddir? Şeyx Albani onu iki formada yazıb. Bir var, ümumi kütlə üçün, ümumi cəmaat üçün yazdığı bir cild. Kitabın adı nədir? Təkbirdən təsliməcən. Allahu Akbardan salamlaracan. Sanki kəənnəkə tərah. Sanki Allah Rasulunu görürmüşcəsinə Peyğəmbərin namazı. Və o kitabın bir də var, əsli var. Üç cilddə. Elm tələbələri üçün, alimlər üçün yazdığı. Təsəvvür elə, qardaş. Üç cilddə kitabdır. Üç cild kitab yalnız və yalnız təkbirdən təslimecən iki rükət namazı şərh edir. Bütün dəlilləri ilə. Üç cild. Hansısa namazın növlərindən danışmır. Namazın rükunları, vacibləri, pozan şeyləri, bayram namazı, cümə namazı, xüsuf namazı yox. Adi iki rükətli namaz ki var, təkbirdən təslimə. Üç cilt kitab. Yəni, sünnədə hər bir şey ən xırda detallanaca izah edilib. Və o məsələlərdən də biri amin məsələsidir. Və bir də məni, bu səcdədən qalxanda qardaşlar çoxu yumruq üstə qalxır. Bəli. Yəni, o yumruq üstə qalxmaq nə dərəcədə düzdür? Yəni, bu formada qalxmaq yoxsa yumruq üstə? Hər ikisi də düzdür. Orada bir ziddiyyət yoxdur. Ümumiyyətlə, yəni, ixtilaflar iki növdür. Biri var ziddiyyətli ixtilaf, biri də var növlü ixtilaf. Ziddiyyətli ixtilaf başqa şeydir, növlü ixtilaf başqa şeydir. Məsələn, istiftah duası, yəni namazın açılış duası. Əksər cəmaatın bildiyi hansıdır? Subhanəkə duası. Amma məgər Peyğəmbər sallallahu aleyhi və səlləm tək Subhanəkəni oxuyurdu, yəni Allah Rasulundan yalnız bu varid olub? Yox. Və ondan artıq dua varid olub. Məsələn, bəzən Subhanəkəni oxuyardı, bəzən xüsusən gecə namazlarında Allahumma Rabbə Cəbrail və Mikail və İsrafil, Fatirə Səməvatı və Ard bu duanı oxuyardı. Bəzi namazlarında, xüsusən səsli namazlarında, cəmaat namazlarında Allahumma ba'id beyni və beyni xatayəyə kəmə ba'adə beynəl məşriq və məğrib duasını oxuyardı. Abu Hureyrə radiyallahu anhu deyir ki, deyir, bir gün Allah Rasulundan soruşdum ki, Allahın Rasulu namaza girib, girəndən sonra qirayətəcən, yəni Fatihəni oxuyanacan ki, susursan, oradan oxuyursan. Və bu duanı dedi. Allahumma ba'id beyni və beyni xatayəyə kəmə ba'adə beynəl məşriq və məğrib. Bu duanı. Bunlar ziddiyyətli ixtilaf deyil. Heç ixtilaf da sayılmır. Bunlar növlü ixtilafdır. Bəli. Bunları əzbərləyə bilsən, bəzən bunu oxu, bəzən bunu, bəzən bunu, bəzən bunu. Həmin o məsələ də bu qəbildəndir. Sünnə budur ki, ikinci səcdədən qalxan, yəni biri var ki, ikinci səcdədən qalxasan birbaşa diz üstündə ayağa. Bir də var, ikinci səcdədən qalxırsan, oturursan, ona nə deyirlər? Cəlsətul istiraha, istirahat oturuşu. Yəni, ikinci səcdədən qalxıb oturursan, biraz, sonra əl ilə qalxırsan ikinci rükətə. Düzdür mü? Hə, o əl ilə qalxmaq, yəni sünnə olan budur ki, ələ dayanıb qalxasan. Hə, ələ dayananda, əlin içi ilə dayanırsan, yoxsa yumruqla, o hər ikisi də icazəlidir. İstəsən bir dəfə belə elə, bir dəfə belə elə. Bu növlü ixtilaf deyil. Qardaşlar, və hər ikisi də sünnədə varid olur. Hər ikisində dəlilləri var. Qardaşlar var ki, məsələn, getdi səcdəyə, bax belə. Qalxanda axı bir başa bax belə qalxır. O icazəlidir yoxsa yox? Bir başa, dayanmadan. Yəni ki, ucu bel oturmalı. Bəzən etmək olar, bəzən. Bəzən etmək olar. Amma Allah Rasulundan tavatürən sabit olan, çünki biz dəlillərə baxanda görürük ki,
məsələn namaz nə əlaqəli? Bəzi əməllər gəlib, o barədə hədis çox varid olub. Məsələn, bir məsələdir, görürsən ki, o barədə hədislər çox varid olub. Onun əksinə başqa bir məsələ var, o barədə heç bir də görürsən Peyğəmbər sallallahu aleyhi və səlləmdən hədis varid olmayıb, hansısa sahabədən gəlib. Məsələn, bu məsələ kimi, Abdullah ibn Məsuddan varid olub sahabədən. Sadəcə olaraq alimlər deyiblər ki, bu namaz olduğuna görə bu içtihadi bir məsələ deyil, yəni sahabə özündən içtihad edə bilməz axı. Mütləq idi ki, Allah Rasulundan görüb götürdüyü bir şeydir. Hə, ona görə deyiblər ki, bəzən etmək olar. Niyə görə deyiblər bəzən etmək olar? Çünki sünnədə sabit olub, nə? O cəlsətül istirahə ki var, yəni ikinci oturuşdan sonra, ikinci səcdədən sonra qalxanda birbaşa qalxmamaq, oturub, sonra ələ dayanıb qalxmaq. O oturmaq ki var, ha? O özü ayrıca hədislərdə varid olub. Hədisdə yox, hədislərdə. İkincisi də ki, əllə qalxmağın özü də hədislərdə varid olub, baxı. Və birbaşa Allah Rasulundan. Sən bunu daimə etsən, həm cəlsətül istirahə sünnəsini, həm də əllə qalxmaq sünnəsini, hər iki sünnədə nə elədin? Tərkləmiş olursan. Aydındır. Ona görə gərək çalışasan ki, daima belə edəsən. İkinci səcdədən sonra oturasan biraz, sonra ələ dayanıb qalxasan yuxarı. Və bəzən o formada etmək olar, eyb etməz. Bəzən. Bu da o səcdəyə əllə girmək, dizinə girmək kimi bir şeydir də. Ümumiyyətlə, səcdəyə dizinə girmək məkruhdur, bəyənilmir. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm nəhy edib. Bəs bu barədə, yəni ki, olar olmaz yoxdur da, ixtilaf yoxdur, birbaşa olmaz. Allah Rasulü sallallahu aleyhi və sələm buyurur ki, namazda dəvənin çöktüyü kimi çökmüyün. Səcdəyə gedəndə dizlərinizdən qabaq əllərinizi qoyun. Yəni Allah Rasulü dəvənin çöktüyü kimi çökməyi nəhi etdi, etmədi. Nəhi etdi. Ona qura o alimlər ki, deyiblər, səcdəyə gedərkən birinci əlləri qoymalısan, onlar deyiblər ki, diz ilə girmək bəyənilmir bu hədisə görə. Və İbn-i Qeym Rahmanullah Zadül Maaddə deyir ki, bu deyir, Mədinə əhlinin və həmçinin hədis əhlinin məzhəbidir. Yəni, səcdəyə gedərkən birinci əlləri qoymaq Mədinə əhlinin və hədis əhlinin məzhəbidir. Hədis əhlinin məzhəbi başa düşdük. Hədis əhlinin məzhəbidir, aydındır. Bəs Mədinə əhlinin məzhəbidir deyəndə nə nəzərdə tutulur? Kim deyər? Peyğəmbərsəm orada yaxşı olar görür də, heç onu görə yoxsa... Əhsən. Mədinə əhlinin məzhəbi deyəndə bu İmam Malikə xas bir termindir. İmam Malik, rahməhullah, Mədinə alimlərindən olub. Cəfər Sadiqin zamanında yaşayır. Cəfər Sadiq Mədinədə olanda İmam Malik də Mədinədə idi. Və heç kəs Cəfər Sadiq barədə demirdi ki, o Mədinənin imamıdır. Amma Malik barədə deyilirdi ki, İmamu Daril Hicra. İmam Malikin ləqəbi idi. Hicrət diyarının imamı, Mədinənin imamı. Və Allah Rasulunun məscidində dərs edirdi. Və İmam Malikə görə, buna diqqətlə qulaq asın, İmam Malikə görə Mədinə əhlinin əməli, Mədinə əhlinin icması hüccət idi, dəlil idi. Yəni, Quran dində dəlil olduğu kimi, Allah Rasulunun hədisləri dində dəlil olduğu kimi, bəzi məsələlərdə və bəzi məsələlər deyəndə hansı məsələləri nəzərdə tutur? İctimai məsələlər, fərdi məsələlər yox. İctimai məsələlər, yəni məsələn azan. Bu ictimai, yəni Allah Rasulunun zamanından ta İmam Məlikəcə daima Mədinədə Allah Rasulunun məsələlində azan verilib, verilməyib. Verilib. Yəni bu kəsintisiz olaraq gəlib. Ona görə mümkündürmü ki, azan dəyişilsin? Yox. Və İmam Məlik daha sən yaşayıb. Önəmli olan budur. İmam Məlik Peyğəmbər sallallahu aleyhi və sələmin vəfatından 200 il, 300 il sonra yaşamayıb. Allah Rasulunun vəfatından təxmini 70 il sonra yaşayıb.
80 il sonra yaşayıb. Heç bir əsr keçməmişdən sonra, yəni o dövrdə təsəvvür edin İmam Məlikin Muvattasında rəvayət etdiyi hədislərə baxın. İmam Məlik deyir ki, "Həddəfəni Nafi Ali ibn Umar qala Rasulullah kəzə və kəzə." Və salam. İmam Məlik deyir ki, Nafi mənə rəvayət etdi ki, İbn Ömər Allah Rəsulundan belə eşitdi. Yəni İmam Məlik ilə sahabə arasında bir də rəvayət var idi. Yəni o dərəcədə sahabə dönəminə Allah Rəsulunun zamanına yaxın idi. Ona görə bu cür ictimai məsələlərdə namaz kimi, azan kimi və s. Mədinə əhlini, yəni baxırdı, Mədinədə doğulub baxırdı. Əgər Mədinə əhli Mədinə şəhərinin cəmaatı bir məsələdə ittifak edirdisə, ictimai məsələlərdə, məsələn azan kimi. Deyirdi ki, bu hüccətdir. Aydındır. İmam Məlik deyir ki, yəni mən göz loru dildə deyək də, yəni sözünün mənası budur ki, İmam Məlik deyir ki, mən Mədinədə gözümü açmışam, görmüşəm ki, Mədinədə namaz qılanların hamısı səcdəyə gedəndə birinci əllərini qoyurdu. Aydın oldu. İbn Qeyyim Zadul Ma'addə deyəndə ki, səcdəyə gedərkən əllərin birinci qoyulması hədis əhlinin və Mədinə əhlinin məzhəbidir. Bunu nəzərdə tutur. Və doğru olan da budur. Və namazda səcdəyə gedərkən o diz ilə getməyə dair rəvayət olunan hədislər ki var İbn Ömərdən və s. o hədislər əsasən iki rəvayətdir, hər ikisi də zəifdir. Həmən o hədisi olaraq elə elə ki, dəvəyə baxsın, dəvə birinci qabaq qollarını qoyur. İbn o hədisi ayıb olur, deyiblər. Bəzi adamlar var, deyir. Bəli, düzdür. Yox, yəni birinci dəvə oxşanmaq üçün dəvə birinci əllərini qoyur, yəni qabaq tərəfini qoyur. Yox. Qabaq qollarını. Bəli. Dəvə birinci qabaq tərəfi qoyur. Bəli. Yəni, onu oxşamamaq üçün elə birinci onun ayaqlarını qoyalım biz. Yox. Niyə? Çünki dəvənin dizləri qabaqdadır. Dəvənin arxada dizi yoxdur axı. Dəvənin qolları yoxdur axı. Dəvənin 4 tane ayağı var. Aydın. Dəvənin 4 ayağı var. Yox, 4 ayağı var. Səcdə gedərkən o hədisə elə gəlir. Dəvənin 4 ayağı var. Dəvənin ön ayaqlarında diz var. Arxa ayaqlarında diz yoxdur. Dəvə çökəndə birinci düz deyir. Zahirən dəvə çökəndə birinci qabaq ayaqlarını qoyur. Yəni dizlərini qoyur. Çünki arxada onun dizi yoxdur. Yalnız qabaqdadır. Belə hədisdə də bu nəhy edilib ki, dəvənin çökdüyü kimi çökmüyün. İndi hədisin davamına bax da. Axı hədisin davamı gəlir. Yəni hədis belə olsaydı ki, dəvənin çökdüyü kimi çökmüyün. Hə, burada ixtilaf olardı, biri belə, yox, hədisin davamına bax. Dəvənin çökdüyü kimi çökmüyün, dizlərimizdən qabaq əllərimizi qoy. Bu hədisin davamıdır. Aydındır. Bir asılı deyir də, tamam. Bəli. Mən ola bir sual verim. Mən bir dostum vardı, ona hərbi də icazə vermədər, namazdan. Sadəcə uzana və yaxud da, sadəcə deyir uzanaraq gözlərim namazdan. O nə dərəcədə düzdür. Sonra xəstələr var ki, stolda namaz qalır. Məsəl, həkim mənə deyir ki, sən əyilib qalxmada, sağ üçün də problem yoxdur. Amma yenə mən həkim... Ümumiyyətlə, bu... Yəni, salatul marid, xəstənin namazı, bu var. Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrdən birinə dedi ki, bacarırsansa ayaq üstə qıl, əgər bacarmasan oturaraq qıl, əgər bacarmasan uzanaraq qıl. Bu xəstənin namazının dəlili bu hədisdir. Bəli. Ayaq üstə qıla bilən ayaq üstə qılır. Lakin burada məsələ nədir? Namazda nəyi edə bilirsə ona etməlidir. Bu nə deməkdir? Məsələn, ola bilsin insan, məsələn, görsən, o da cahillikdən doğur, bilməməslikdən. Məsələn, belində problem var. Tutalım, rukiyə gedə bilmir o problemə görə və səcdəyə gedə bilmir. Ona görə görsən, bütün namazı stolda qılır. Yox, bax, namazda qiyam, yəni namazı ayaq üstə qılmaq, o ayrıca bir rukundur. Ruku ayrıca bir rukundur.
Secde ayrıca bir rukundu. Sen ruku edə bilmirsənsə, secdeyi gedə bilmirsənsə, bədənində olan problemi görə, axı ayaq üstə dura bilirsən axı. Bunu niyə tərk edirsən? Bu əsas problem budur. Ve ola bilsin, səcdəyə gedə bilmir. Problemi elə bir problem ki, səcdəyə gedə bilmir. Səcdəyə gedə bilmirsən, sən rukunu niyə tərk edirsən? Ayaq üstə qıl, rukuvu elə, səcdə məqamına gələndə otur stola. Arxada qoy stol, va bu kimi. Bu cür yəni. Kimisə ayağında problem ola bilər, ola bilsin, otura bilməsin. Onda neyini geçir? Heç cür otura bilmirsə. Qiyam ayaq üstə qılacaq, rukusunu edəcək. Ha. Yerdə otura bilmirsə, stolda oturacaq. Yəni, nəyə gücü çata bilir, onu eləyəcək. Həmçinin, bunu edə bilmirsə, ola bilsin, yataq xəstəsidir, uzandığı halda qılır. Uzanan vəziyyətdə artıq, məsələn, başıyla. Yəni, bədənlə edə bilirsə, bədənlə edə bilmirsə, başıyla. Yəni, rukuda biraz əyilir. Səcdədə ondan daha çox əyilir. Aydındır. Bəli. Lakin balış və s. nə isə qoymur. Buna nəhi gəlir. Olmaz. Nə var ona edir. Bir dənə alimlər ixtilaf ediblər nədə? İymə ilə ibadətdə. Yəni göz hərəkəti ilə. Göz ilə. Hə. Yəni bu halda namaz düşür ondan yoxsa düşmür? Yoxsa o formada da olsa qılmalı. Və doğru olan budur ki, hətta o formada da olsa qılır. Çünki əgər yəni beyin işləyirsə, ağıl yerindədirsə, dərk edirsə o mükəlləfdir. Namaz ondan düşməyib. Və Allah Azəvə Cəllə buyurur ki, "Fəttəqullah məstətətun." Allahdan gücünü çatan qədər qorxun. Və o halda da onun gücü çatdığı budur. Və nəyə gücü çatırsa onu da edir. Bəs. Mənim şərtim ki, qibləyə tərəf olsun, yoxsa həm xəstələr və yaxud da həm insan. Əslində, bəli, şərtdir ki, qibləyə tərəf olsun. Hə, əgər birdən onu qibləyə yönəldəcək adam olmasa, hə, belə bir vəziyyətdə onda uzaldığı halda namazını qılar. Və ya bilsə ki, belə bir, məsələn, tutaq ki, indi zöhürdə kömək edəni var, amma əsrdə olmayacaqsa, zöhürü qılandan sonra desin ki, mənim məsələn qibləyə tərəf yönəldim ki, ola bilsin kimsə evdən çıxıb məğribdə gələcək. Bu əsirdə mən rahat namazımı qılıb. Və bu cür hesabını götürür. Belə. Sual olur mu? Şərt deyil, cəmaat namazında imamın arxasında o dediklərini təkrarlamaq. Yəni, vacib bir yoxsa. Necə yəni? İmam səsi qılır namazı, həm də ürəyində təkrarlamaq. Hə, qirayəti yəni. Yox, şərt deyil, daha doğrusu lazım deyil. Yəni, ümumiyyətlə, namazda imama tabiçilik vacib deyə yox. İmama tabiçilik vacib. Və Peyğəmbər sallallahu aleyhi və səlləm imama tabi olmağı bizə əmr edib. Buyurur ki, imam ona tabi olasınız deyə imam seçilib. Allah Rasulu imama tabiçiliyi əmr etdiyi kimi bu tabiçiliyin keyfiyyətini də, necəliyini də bizə öyrədib. Ki, məmum, yəni imama tabi olan ilə imam arasında tabiçilik necə olur? Və hədisin davamına fikir ver. İmam, ona tabi olasınız deyə imam seçilib, imam təyin edilib. O təkbir gətirdiyi də siz də gətirin. Yəni, məmum imama tabi olan deyə bilməz ki, yox, imam Allahu Akbar dedi, mənə ehtiyac yoxdur. Mən imama tabiyəm. Yox, Allah Rasulu sənə o tabiçiliyin yolunu da öyrədi. Və buyurur ki, imam təkbir gətirəndə siz də nə idi? Təkbir gətirin. İmam səmi Allahu limən həmidəh deyəndə siz Rabbənə və ləkəl həmid deyin. İmam oxuyanda siz susun. Qirayətdə imama tabiçiliyi aydın oldu. İmam oxuyanda cəmaatın susmağı namazda imama tabiçiliyidir. Ona görə Allah Azəvə Cəllə buyurur ki, وَإِذَا قَرَقْتَ الْقُرْآنَ فَاسْتَمِعُوا لَهُ وَأَنْسِتُوا لَعَلَّكُمْ تُرْحَمُونَ
Kur'an okunan zaman susun. Yo, devamı da gelir. Ve onu dinleyin. Yani her ikisi de emrediyor. Yani tek susmak yok. Kur'an okunan zaman susun. Ve onu dinleyin ki serahin olursun. İmam Ahmed rahimahullah deyir ki, bu ayet namaz barıda nasıl olur. Ve doğrudan da ayenin zahiri ve umumen yani İmam Ahmed rahimahullah deyir ki, bu ayet namaz barıda olur. Yani namaz barıda, namazdaki kıraat barıda nasıl olur. Yani Allah azze ve celle ayede deyende ki, Kur'an okunan zaman, yani namazda imam Kur'an okuduğu zaman, susup onu dinleyin. Niye göre? Çünkü, tesavvür edin, Allah Resulü'nün aleyhissalatü vesselamın zamanında ayet nasıl olur. Sahabelere ayet nasıl olur. Bu ayenin ilk muhatapları kimdi? Sahabeler. Sahabelere ayet nasıl olur ki, Kur'an okunan zaman susun ve onu dinleyin. Adeten Kur'an Allah Resulü'nün zamanında hasan okunurdu. Namazda esas okunduğu yer. Ona göre İmam Ahmed rahimehullah deyir ki bu ayet deyir namazdaki kıraat barda nasıl olur. Yani ve bunun birçok delili var ve delillerinden birisi de Allah Resulü'nün bu sözüdür ki imamın kıraati cemaatin de kıraatine evez edir. Ve lap açık delil demeli tabiinlerden biri, tabiinler bilirsiniz de, sahabeleri görenler, sahabelerden sonraki nesil. Sahabelerden birine sual verir, suala fikir verin. Deyir ki, tabiin, sahabeden soruşur ki, çünkü bilir ki sahabe Allah Resulü'nün aleyhissalatü vesselamın zamanında, onun arkasında ona tabi olarak sefte, namaz kılan, ibadet edenlerden birisi olur. Allah Resulü'nün kirayetini, namazını bilir. Tabi'in de ibadeti bundan öğrenmeldi sahabeden. Ve soruşur ki, Allah Resulü'nün zamanında, cemaat namazında Allah Resulü'nün kirayeti neceydi? Şimdi sahabenin cevabına bakın. Deyir ki, zöhür, daha doğrusu tabi'in soruşur ki, siz yani sahabeler Allah Resulü'nün arkasında namazda hansı rükette neyi okuyurdunuz? Bunu soruşur. Şimdi sahabenin cevabına bakın. Sahabe deyir ki biz deyir sahabeler, demir amen, biz sahabeler hamımız. Zühür ve esir namazlarında birinci, ikinci rükette Allah Resulü'nün arkasında Fatiha ile bir sure, üçüncü, dördüncü rükette ise yalnız Fatiha'nı okuyurdu. Şimdi sual verirəm. Sahabe ne için suala cevap verende məhz zöhürünü əsir dedi? Çünkü bu özü delildir ki, sahabe demek istiyor ki, biz Allah Resulü'nün arkasında məhz sessiz namazlarda okuyurduk. Niye sütü qeyd eləmədi? Aydındır. Doğru olan da budur. Doğru olan budur ki, zöhür, əsir kimi namazlarda və həmçinin sesli namazların sessiz rükətlerinde, mesela üçüncü rükətde, dördüncü rükətde okuyursan, ama sesli rükətde imam okuyanda subhanı dinleyirsen, ta evvelden ahiresin imam rükaya gelenesin, hiç ne okumursan. Allah'ın yüzüne bak. Sen mi Allah'a limen hem de mi tez yoktur? Meşhur budur. Meşhur budur ki, eğer birden dese, mə'mun dese, bir problemi yok. Ama məşhur budur ki, İmam Sami Allahu limen hamidah deyəndə cemaat Rabbena ve lekel hamd deyir. Ona göre o alimler ki deyiblər, Sami Allahu limen hamidah namazın vaciblərindəndir. Sami Allahu limen hamidah, Rabbena ve lekel hamd namazın vaciblərindəndir. Onlar bu qeydi qoyublar ki, lakin cemaat namazında məmunun, imama tabi olanın Sami Allahu limen hamidah deməsi vacib deyil. Bu hədisə görə. Hadisdə gəlir ki, imam Sami Allahu limen hamidah deyəndə siz Rabbana ve lekel hamd deyin. Bu hədisə görə. Bunu birlikdə demək olmaz. Demək olar. Eğer deyilsə problem yoxdur. Lakin yaxşısı budur. Məhşur olan budur. Çünki elə sünnələr var, bayaq dediyim kimi. Elə sünnə var, hər ikisi də sabit olub.
Lakin biri daha məhşurdur. Bu göstərir ki, Allah Rasulunun daim etdiyi bu olub. Və bəzən etdiyi ola bilsin, o birisi olub. Məsələn, salamlarla əlaqəli. Tutaq ki, varid olub, məsələn, Əssəlamu aleykum və rahmetullah sağa, Əssəlamu aleykum və rahmetullah sola. Həmçin hədisdə gəlib, sağa, Əssəlamu aleykum və rahmetullahi və barakatuhu, sağa, Əssəlamu aleykum və rahmetullah. Başqa hədisdə gəlib, sağa, Əssəlamu aleykum və rahmetullah, sola, Əssəlamu aleykum. Və bəzi hədislərdə gəlib, təkcə sağa, Əssəlamu aleykum. Amma daha çox varid olan, məhşur olan hansıdır? Hər iki tərəfə, Əssəlamu aleykum və rahmetullah, Əssəlamu aleykum və rahmetullah. Yəni, Allah Rasulundan varid olan hədislərin çoxluğu, həmçinin sahabələrin əməli də bunu göstərir. Bu nəyin dəlilidir? Bu onun dəlilidir ki, deməli Allah Rasulunun daima etdiyi bu olub. Bəzən etdiyi isə o birisilər olub. Ən çox sağa-salama deyiblərdə, hədislərdə də yəni, ən çox sağ tərəfindən götürüb. Bəli, bəli. Deməli, imama uyumlu söz, yəni namaz qılır söz, namazda imam səhv edir. Səhv edir, səhvin deyir, şey, subhanallah deyirlərinə, amma şey eləmir də, əhəmiyyət vermir, namaza davam edir. Özü eləmək ki, özü deyində deyilir, şey, səhv etmir. Amma biz, arxada olan zaman əksəriyyəti bir şey səhv etdi, amma namazı bitirir olduğu kimi, səhv səhv etmədən. O, arxada olanlar nə etməlidir, bitirməlidir. O baxır, o baxır imamın səhvinə. Ona görə, təbii ki, imam duran adam gərək elmli olsun. Ən azından Quran qirayətində problemləri olmasın, şəri elmi olsun ki, namazda nəsə səhv edəndə onu düzəldə bilsin. Bu bir. Tutalım ki, indi bu məscid imamıdır. Bunu təyin ediblər. Hə. Bunu düzəldə bilmiriksə, onda heç olmasa o biri sünnəyə əməl etməliyik. O da nədir? İmamın arxasında gərək bilənlər dursun. İmamın arxasında gərək bilənlər dursun. Nə üçün bunu deyirəm? Çünki bəzən olur ki, imam elə bir səhv edir, yəni imamın səhvini düzəltmək məsələsində də çox səhvlərə yol verilir. Bəzən olur, imam elə bir səhv edir ki, heç onu tənbih etməyə, nəsə arxadan deməyə ehtiyac yoxdur. Yəni, elə bir səhvdir ki, ehtiyac yoxdur ona. Amma bir üçün bütün məscid cavab verir. Bu bir. Və ikincisi elə bunun özü də ayrıca bir problemdir ki, bütün məscid dillənir. Halbuki imamın arxasında olan bunu etməlidir. Ona görə imamın arxasında imamlığa layiq olan kəs durmalıdır. Ki, İmam xəta edəndə, istər qirayətində, istər namazda, o onu düzəltsin. İmam Muhammed Əmin Şingit, rəhməhullah, bir gün Şeyx İbn Hüseyminin müəllimlərindən olub, Mavritaniya əhlindən, Şana qıtalardandır, Muhammed Əmin Şingit. O tərəflərdə də onlar daha çox bu varş qirayətini, nafi qirayətini, daha doğrusu nafi qirayətində oxuyurlar Quranı. İndi biz oxuduğumuz qirayət bizdə məsələn məşhur olan və ümumiyyətlə dünyada əksər ölkələrdə məşhur olan Asim qirayətidir. Yəni Quranın 10 qirayəti var. Məşhur olan 7 qirayətdir, 3 köməkçidir. Musaf var evdə. Mədinə səhvə. Bax, bir an gətir. Biz nədən naş edin, nara gəldi. Mən imamlardan, imamın etkilərindən. Naş. Orada olmayacaq, bu Mədinə çapı deyil. Arxada. Qaratalar olur, ey, göylər. Yox, bunda olmaz. Yəni, məsələn, bu mushaf Quran
xatırlanırsan sonra oraya gələcəm. Məsələn bu kitab olaraq biz indi düzdür öyrəşmişik deyirik Quran, Quran bizdə örfdə belədir. Amma əslində buna deyilir ki kəlam olaraq deyilir Quran. Məsələn mən oxusam ki Mədinə çapı yoxdur. Mədinə çapı Mədinə bu əksər Quranlarda qeyd olunmur axırda yox. Deyilməz. Bu məsələn bu kitab özü musaf sayılır. Buna deyirlər musaf. Yəni əşya olaraq o musafdır. Amma qiraət olaraq desə o Qurandır. Nəysə. Biz indi oxuduğumuz bu Asin qiraətidir. Və hər Quranın öz sənədi var. Hər qiraətin öz sənədi var. Asin qiraəti də 4 ya 5 sahabədən gəlir. Əlidir, Osmandır, Abdullah ibn Məsuddur, Ubey ibn Ka'bdır. Bu sahabələrdən. Bir də Zeyd ibn Sabitdir, bilməmsə. Var Varş qiraəti, var Nafi qiraəti, Qalun, Xələf və s. Muhammed ibn Şingiti onu dəvət edirlər bir yerə. İndi alimdir, ona çıxarırlar. Bu da Nafi qiraətində oxuyur. Namazda Nafi qiraətində oxuyur. Və qiraətlərdə də fərq var. Uzatmalarda, deyişlərdə və s. Məsələn, Asin qiraətində tutalım, Məliki Yevmiddin uzadırsan, Varş qiraətində gəlir, Məliki Yevmiddin uzatmırsan. Məsələn, Asin qiraətində Vadduha, Varş qirayətində Vadduha imalə ilə gəlir. Asin qirayətində həl təra, qalın ra, Varş qirayətində həl tərə, ənə gəlir. Qalın gəlmir. Və s. yəni. Bu da Nafi qirayətində oxuyur. Və hamısı da bunlar Qurandır. Yəni, Quran bu cür nasil olub. Cəbrail Quranı 7 qirayətlə nasil edib. Və cəmaat arxada, xüsusən axsaqqallar, qozalar, kişilər qoymurlar oxumağa. Yəni, hər ayədə elə bilirlər səhv oxuyur. Bu da alimdir, böyük alimdir. Quranın 10 qirayətində əzbər bilir. Axırda Qadir deyir ki, bu deyir Nafi qirayətidir. Hə. Və qiraətü nafi, yəni Nafi qirayəti, həm də mənalarından birisi, yəni faydalı qirayətdir. Bunlar da bunu belə başa düşürlər və deyirlər ki, Allah sənə də sənin qirayətvə də fayda verməsin. Elə bilirlər ki, cəmaatın namazı batil olub. Bunu niyə görədir? Deyim, yəni, belə də olur. Belə də olur ki, yəni əslində isə orada düzəlləsi bir şey yoxdur, amma cəmaat səhv bilib düzəldir. Və ola bilsin səhvdir, elə bir səhvdir ki, onu yola vermək olar. Hə, ona görə o baxır səhvə. O baxır səhvə. Yəni elə bir səhv ola bilər ki, elə bir səhv ola bilər ki, hə, o böyük səhvdir və yəni Mən başımıza gələn deyim siz ona. Yəni deyim. İmam tabi olmasa cəmaata, yəni şey eləməsə, onda cəmaat hərə özü, yəni tabiçilikdən çıxır, ayrı-ayrılıqda tamamlayır namazı. Bu məsələn cəmaat ayrı-ayrılıqda tamamlayır namazı. Səcdəyə, ikinci səcdəyə gedir. Bir səcdə edir, ikinci səcdəyə girmədən qalxır şey qiyamı. Arxada dedilər, subhanallah, bu vəziyyətdə qalıb, fikirləşir özlüyündə. Fikirləşərdən sonra durur şeyə. Başlayır namaza davam edəndə. Biz arxada fikirləşirik ki, yəqin indi səhv səcdəsi edəcək. Bəli. Təbii ki, belə halda əslində səhv səcdəsi də kifayət eləmir. Səhv səcdəsi kifayət eləmir. Çünki əgər namazdan sonra yadına düşsə və ya namazdan sonra desələr ki, hansısa səcdədə, məsələn, hansı rükətdə səcdəni etməmsən, yəni belə deyim də, məsələn, birinci rükətdə bir səcdəni eləmədi. Qalxdı ikinci rükətə. İkinci rükətdə yadına salsa ki, səcdəni eləməyib, həmin o ikinci rükəti, birinci rükəti ləvv edib, onu birinci rükət eləyə bilir. Axırda bir rükət qılmır. Aydın oldu və axırda səhv səcdəsi edir. Amma elə olsa ki, yox, namazı qılıb qutardı, sonda ona desələr, gərək durub təkbir gətirmədən. Çünki bu namazı tezdən girmir, axı namazı davam edir. Namazı birbaşa girir, bir rükət əlavə qılır, sonra səhv səcdəsi edir.
Ha, yox, əgər imam etmirsə bunu, ha, o artıq... Cəmaat neyilməlidir? Cəmaat onda hərəsi özü qalxıb bir rükət. Biz imamın tabi, tabi olmur. Qalxıb, qılır və hər özü səhv səsləsi edir. Əgər imam qulaq asmırsa, cəmaat belə edir. Belə deyim də, o fitnə olmasın deyə bunu evdə eləmək olar, çünki imam yox, şey eləyir. Əgər təşdir. Evə qalsa, birdən elə bir şey olsa fitnəyə görə, onda namazı qaytarırsa, tezdən qılırsa. Çünki namaz batildir. Batildir necə? Batil olmaya bilərdi, səhv səsləsini etsəydi əlavə bir rükət qaydası ilə. Bunu eləməyib. Ona görə batildir. Yoxsa bir səcdəni tərk elədiyinə görə insan da ola bilsin, unudur. Sonra bir dənə namazda bir dənə istisna var. Ki onu etməyəndə, onu etməyəndə, namaz tamamilə batildir, onu heç bir əlavə rükət qılmaq, səhv səcdəsi eləmək, heç nə onu ödəmir. Bir dənə haldır. O da nədir? Giriş təkbiri. Yəni, namaza girib, o da çox nadir bir halda, amma olub. Məsələn, bəzi məclislərdə danışanda qardaşlardan olub ki, deyib ki, məndə olub. Məsələn, deyir, girdim deyir, məscidə təhiyyə niyyəti ilə. Deyir, o qədər öyrəşmişəm, məscid də evimizin yanındadır, hər gün 5 vaxt namaza gedirəm. Elə qapıdan girəndə sağda solda dirəklər var. Elə qapıdan girdim, dirəyin arxasına çəkildim, bir də qirayətdə ayılmışam ki, mən təkbir gətirmədən elə bir ki, əllərini bağlayıb başlayıb Fatihəyə. Namazın ortasında yadına düşüb və indi necə çıxmalıdır namazdan? Çıxıb, çıxıb. Allah salam edir, çıxıb. Yox, heç namaza girməyib bax. Dəstəmaz olaydı. Necə? Namazı girib, o bir-iki dəstəmaz almayıb. Yox, o hə, biz ondan danışmırıq, o dəstəmazdır. Biz danışırıq, namaz nə əlaqəli? Yəni, namazın rukunlarından, vaciblərindən, namazın güclərindən, hissəsindən yəni. O yəni şərtdir, o da şərtdir. Həmçinin, lap yeri gəlmişkən fayda olaraq deyim, o salam verib namazdan çıxmaq məsələsi. Tutalım, məscidə girmisən, sünnə namaz qılırsan, nafilə namaz qılırsan və iqamə verildi, cəmaat səfə düzüldü. Sən namazı tamamlayırsan, yoxsa namazdan çıxırsan? Nə edirsən? Baxın, evet. Az qalıbsa... Az qalıbsa, yəni necə? Mən məsələsini çatdıracam. O, deyirəm ki, qiyamdan rükəyə gelməyənə kimi mən çatdıracam. Məsələn, birinci təkbiri gətirmişsən, namazı gəlmişsən, iqamə gəlir. Çatdırır məsələsini. Çatdırır. Yox, çatdırmaq məsələsi orada o cür götürmək. O cür götürmək, yox. O, belə götürülür ki, ikinci rükət. Adətən, nafilə namazlar 2 rükət olur. Hətta da sən 6 rükət belə qılsan, 2-2-2 qılacaqsan. Məsciddə sən əlavə namaz qılmaqsan, 2-2-2 qılırsan. Sən ikinci rükətin rüksünü keçdinsə, davam edirsən. Amma ondan qabaqsansa, çıxırsan. Və çıxanda, çünki fərz namaz qılına-qılına, əlavə namaz qılınmaz. Fərz namaz qılına-qılına, nafilə namaz qılmaq nəhy edilib. Və sual verilə bilər ki, əgər elədirsə, bəs nə üçün bayaq dedin ki, sonuncu rükətin, üçüncü rükətin, rüksünü keçmisənsə, o halda bitirə bilərsən. Niyə? Çünki artıq o namaz sayılmır, namaz adlanmır rükuda. Çünki bir ibadətin namaz adlanması üçün ən azı neçə rükət olmalıdır? Bir rükət. Bu iş heç bir rükət də sayılmır. Aydındır. Ona görə tamamlayırsan. Hər bir halda, əgər ondan qabaqdırsa, namazdan çıxmalısansa, bəzən görürsən, salam verib çıxırlar. Bu xətadır. Sadəcə olaraq birbaşa namazdan çıxırsan. Niyə? Çünki salamın yeri ora deyil. Salam nə üçündür? İnsan ibadəti tamamladı, təşəhhüddədir. İbadəti tamamlayanın son gördüyü işdir. Ki, təşəhhüddə salam verib namazdan çıxır. Amma sən ibadəti tamamlamamışsan. Ona görə salam verməyə ehtiyac yoxdur. Birbaşa namazdan çıxırsan və qoşulursan cəmaət namazına. Bir də maneçilik törədirsən də sən, yəni cəmaət düzüldür. Bəli. Sən bilirsən ki, çatacaqsan, o raxda təşəhhüddəsən.
sen yani doğru bir yer tapa bilmeyeceksen de sahte yer yoktur. Onda yani çıkabilirsen de. Her bir halde belki çıkabilirsin. Birinci seferinde. Önce cemaat düzüldüğünce namaza başladılar. Allah her bir halde. Sen kabahatlısın. Her bir halde. O rukudan sonra. Birinci seferinde var mı? Ahırıncı rükette rukudan sonra. Dedim ki namazı tamamlayıp sonra çıkırsan o ihtiyarıdır. O ihtiyarıdır. Ola bilsin rukudasan ve secdedesen ve çıkmak istesen çıkabilirsin. Çünkü sana lazım olan nedir? Fers. Fers. Ve fers kılına kılına nafile kılınmır. Yani sadece olarak alimler deyirler ki o rukudan sonrası ihtiyarıdır. Öyle bir ihtimal varsa çıkırsan. Şart değil ki tamamlayasın. Her namazda çatan mümkün mescidde gel diyorsan cemaat bunu kurtarır. Sen başlıyorsan namaz bu, sesli namazda. Orada sesi uzadan okumalısın, yoksa özün eşitliğin kadar okumalısın. Ümumiyyətlə, mescidde gelen, görəndə ki, cemaat namazı kurtarıb, burada iki mesele var. Birinci məsələ odur ki, məsciddə ikinci cemaat qurmaq olar olmaz. Yəni, məsələn, 4-5 nəfər girdiyi məsciddə, hamımız gecikmişik. Girdiyi gördüyü ki, namaz bitir. İndi onlardan biri iqamə verib, biri imam durub, qıraqda, arxada, arxa səhvdə, ayaqqabılar qoyulan yerdə və s. Buna deyirlər ikinci cemaat. Olar olmaz. Hə, bu məsələ belədir ki, əgər o məsciddərdə ki, yəni əsl budur ki, olmamalıdır belə. O məsciddər ki, yol kənarı məsciddərdir, çox vaxt bu kənd yerlərində, rayon yerlərində olur, o cür məsciddərdə problem deyil. Musallibəyə məscid. Bəli. O cür məsciddərdə problem deyil. Amma belə məsciddər hansılar ki, onlara imam təyin edilib, imam. Hə, o cür məsciddərdə yəni maksimum şəkildə çalışmaq lazımdır ki, olmasın ikinci cəmaat. Əgər imam problem görmürsə onu, eyb etməz, lakin adət olmasın. Bəzi ərəb ölkələrində, məsələn Misirdə çox, məsələn, biyabır bir hal əmələ gəlib. Cəmaat, məsələn, ikinci cəmaat yox, məsciddə gedirsən ki, 5-ci, 6-cı, 10-cu cemaat qılınır. Hamısı ayrı-ayrı. Səhərdə səqərətlər. Və burada da nə olur? Artıq cemaat namazına ehtimam ölür. Bilir ki, çatmasam da 2-ci cemaat var, 3-cü cemaat var, 4-cü cemaat var, 5-ci, ona qura bu düzgün deyil. Və bəs alternativ yolu nədir? Alternativ budur ki, hərə özü tək qılır. Tək qılır. Və qılanda əgər namaz səsli namazdırsa, özü eşidəcək şəkildə özü, elhamdülillahi rabbil alamin, arrahmanirrahim, bu formada qılır. Ümumiyyətlə, səsli rükətləri, səsli, səssiz rükətləri, səssiz oxumağın hükmü nədir? Sünnədir, vacib deyil. Əgər bir adam, məsələn, səssiz qılması rükəti səsli qılsa, səsli qılması rükəti səssiz qılsa, namaz səhiddir. Səhid səcdəsinə də ehtiyac yoxdur. Aydındır. Yaxşı, burada bu sual da verə bilərik ki, vacib olmayan bir əməl, məsələn, sünnə olan, müstəhəb olan bir əməl tərk olunsa, səhid səcdəsi edilir, edilmir. Edilə bilər, edilə bilməz. Edilə bilər. Yəni, məsələn, nikah. Tak mən bilirəm ki, səsli rükəti səssiz, səssiz rükəti səsli oxumaq vacib deyil. Vacib deyil, amma birdən, yəni sünnədir. Birdən bu sünnəni tərk elədim. Belə bir vəziyyət oldu ki, belə bir şey əmələ gəldi. Səhv səcdəsi edə bilərəm və məsələn, birdən yadımdan çıxdı, Sübhanəkəni oxumadım. Sübhanəkə oxumaq vacib deyil, sünnədir. Hə, yəni sünnəni tərk etdiyimə görə də səhv səcdəsi edə bilərəm. Vacib deyil, amma edə bilərsən. Edə bilərsən,
Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, namazda her xətadan ötürü iki səcdə var. Ve İmam Şevkani rahmetullah deyir ki, bu ümumidir, her xətadan ötürü. Ve aslında bir kəs namazda müstəhəb olan bir əməli tərk edirsə, bu da xətaya girir yani. Kimsə səhv səsəsə etsə edə bilər. Hətta namazında naqisliyi olmasın, kamil olsun deyə. 90'da. Balaca uşağı qıldıra bilər, evdə siz özdə qalır. Balaca uşaq, bəli, qıldıra bilər. Və məsələn, sahabələrdən biri 9 yaşı var idi. Və o deyir ki, mənim qövmümdə, tayfamda, cəmaatımda məndən yaxşı Quran oxuyan və məndən çox Quranı bilən yox idi. Və öz əşirətinə həmin uşaq namaz qıldırırdı. Allah Resulü sallallahu aleyhi ve sellem zamanında sahabə uşaq. Və sadəcə olaraq gərək heç olmasa uşaq təmyiz yaşına çatsın. Təklif yox. Biri var təmyiz, biri var təklif. Bu ayrı-ayrıdır. Təklif yaşı, yəni mükəlləflik, erkenlik yaşı bu ayrıdır. Adətən qız uşaqları üçün görürsən 9-12 yaş arasıdır. Oğlan uşaqları üçün 12-15 yaş arası. Yəni qız uşaqları daha tez erkenlik yaşına girirlər. Bu erkenlik yaşıdır. Yani, bununla insan mükəlləf olur. Amma bundan qabaq bir də təmyiz yaşı var. Təmyiz nədir? Uşaq mükəlləf deyil. Erkenlik yaşına girməyib. Amma ağı qaradan seçə bilir. Ağı qaradan seçə bilir deyəndə, yəni uşağa xitab edirsə, o xitabı anlayır. O bilir dəstəmazın pozulması nə olan şeydir. Buna deyirlər təmyiz. Ayırd etmə yaşı. Bu da adətən nisbidir. Bu ata-ana özü bilə bilir. Hə. Adətən 7 yaş sayılır. Yəni 7 yaşında doğulan uşağı belə, ola bilsin oğlan uşağı erkənlik yaşına 14-15 yaşında girsin. Amma 7 yaşında, 8 yaşında, ola bilər 6 yaşında artıq, maşallah. Məsələn, olur, biz də deyirik ki, bu uşaq 5 yaşı var, hər şey bilir. O hər şey bilir deyəni, biz təmyizi nəzərdə tuturuq. Yəni, xitabı anlayır. Aydındır, buna deyirlər təmyiz yaşı. Hə, heç olmasa gerek təmyiz yaşına çatsın. Ki, o bilsin ki, o dəstəmazın pozulub-pozulmamağı nədir? Aydındır, çünki imam duracaq axı. Məsuliyyət var. Bir üstünə görə soruşuram. Elə bir ki, deyək ki, zövcədə qızdır bir oğlandır. Oğlan ən balacasıdır. Neçə yaşı var? Mətəb düzülmədi ki, o da necə qıldırmalı? Neçə yaşı var uşağın? 8 oğlanındır, 11 qızındır. Uşaq qabaqda durur. Oğlan durmalı qabaqda. Və anasına da, bacısı arxada. Biz yaxşı, ikisə qalanda qızla zövcə. Uşaq qızla zövcə. Qızla zövcə qalanda. Onda yan-yana qılırlar. Yan-yana qılırlar. Kim qılıracaq onlardan? Kim çox bilirsə o. Qız bilir uşaq. Bir yerlərin fərqi var da. Sağ sol söhbətdir. İmam solda durur, ona tabi olan onun sağında. Ümumiyyətlə, imamlıq üçün yaş ilkin şərt deyil. Önəmlidir, amma baxır hansı mərhələdə. İlkin mərhələ üçün əsas şərt nədir? Yəni, imamlığa kim layiqdir? Quranı daha yaxşı oxuyan. Yox, çox bilən yox. Daha yaxşı oxuyan. Ola bilsin, biri Qur'anı, məsələn, Qur'andan bir cüz bilir, amma haqqını verir. Yəni, səhvsizdir. Ola bilsin, biri 10 cüz bilir. Hər ayədə, yəni, nə təcvidi var ortada? Ona görə birinci odur ki, Qur'anı gözəl oxuyan. Əgər gözəl oxumada eyni olsalar, məsələn, bir cəmaatdır, 50 nəfərdir, Qur'anı gözəl, gözəl yəni avazdan, səsdən söhbət verir. Gözəl oxumaq, yəni səhvsiz, təcvidlə, haqqını verərək. 10 nəfər var. Yaxşı, kim imam duracaq? Qur'andan daha çox bilən. Yaxşı, bu ondan ikisi də çıxdı, 8-i qaldı. Eyni səviyyədədirlər. Onda üçüncü nəyə baxılır? Şəri elmi.
şəri elmi daha çox olan elm tələbində və s. aydındır. Və bu məsələdə də eyni olsalar, o halda baxılır iki şeyə. Bir yaşa, bir də birinci hansı daha tez namaza başlayıbsa. Buna hörmət edilir. Yəni, İslamda bir yaşa, bir də hansı namaza birinci başlayıbsa, o önə çəkilir. Yəni, 20 il ibadət edən ilə 5 il bundan qabaq namaza başlayan eyni tutulmur. Hətta sahabə dönəmində hətta belə idi. Allah Resulü sallallahu aleyhi ve sellem zamanında belə idi. Ömər ibn Xattab sahabələrə, böyük sahabələrə, axsaqqal sahabələrə maaş ayırırdı. Və xüsusən də əs-səbiqunəl əvvəlun. O iki qibləyə namaz qılanlar. İki qibləyə namaz qılan sahabələr. O ilkin mühacirlər ki vardı. Onlara xüsusi yer verilirdi. Məsləhət, məşvərət olan kimi onlar gətirilirdi. Ona görə Ömər ibn Xattab o can üstündə olanda ki, ona deyəndə ki, özündən sonra xəlifə seç, xəlifə seçmir. Abu Bakır Öməri seçmişdi, Ömər seçmir. Ömər, radiyallahu anhu, şura təyin edir. Şura. Və deyir ki, qoy şura öz içindən birini seçsin. Və şurada kimi təyin edir? Osman, Əli, Talha, Zübeyr, Abdurrahman ibn Of və Sa'd ibn Əbi Vəqqas. Radiyallahu anhu. Və hamısı da İslamı ilk qəbul edən onluğun içindədir. Hətta səkkizliyin. Aydındır. Cənnətlə müjdələnən. Cənnətlə müjdələnən. Allah Rasulu vəfat edəndə hamısından razı qaldığı. Ən yaşlı Osmanlı onlara. Və daha İslam üçün nələrindən keçiniblər. Hər şeylərindən. Və dedi ki, kim xəlifə? Sadəcə olaraq bunlar 6 nəfər olduqlarına görə 3-3 qala bilərdilər deyənə oğlu Abdullahı da təyin edir. Abdullah ibn Öməri. Hə, ki, artıq olsun. Hə. Çünki Ömər ibn Xattab bilirdi ki, hamısı xilafətə layiq. Fərqi yoxdur. Amma demişdi ki, Abdullah ibn Ömər seçilməyəcək. Abdullah kimdir ki, onların yanında. Sadəcə olaraq birdən ehtiyac olsa, əlavə bir rəis, Abdullah ibn Ömərə ehtiyac da olur. Niyə? Çünki onlar ümumiyyətlə xilafət barədə heç düşünmürdülər axı. Sadəcə Ömər ibn Xattab təyin etmişdi. Onlar da xəlifəyə tabi oldular. Dedilər yaxşı. Və elə şura yığılan kimi Talha Osmanın xeyrinə öz əlini götürdü. Dedim, mən çəkildim. Osmana verdim. Zübeyr əlinin xeyrinə çəkildi. Dedi, verdim əliyə. Sa'd ibn Əbi Vəqqas da çəkildi, dedi, verdim Abdurrahman ibn Urfa. Üçü çəkildi, Talha, Zübeyr və Sa'd. Qaldı Osman, Abdurrahman ibn Urf, bir də Əli. Evet. Abdurrahman da çəkildi. Və dedi ki, Osmanla Əliyə, dedi ki, bizdən birimiz də çəkilin, vəssalam. Biri çəkilsin, biri olsun xəlifə. Əlin Osmandan səs çıxmadı. Yəni, görün, heç bir xilafət düşünmür, təsəvvülün vəziyyətə. Üçünün xeyrinə çəkilir. Qalır Əli, Osman, Abdurrahman. Abdurrahman da çəkilir. Sonra Osmanla Əliyə deyir ki, indi biriniz çəkilin. Biri xəlifə olsun və salam. Hə, səs çıxmayandan sonra əlini Osmandan deyir, yaxşı. Götürür məsuliyyəti öz boynuna Abdurrahman və vaxt istəyir. 3-4 gün Mədinə əhlini gəzir, bir-bir qapları döyür. Hamıdan maraqlanır, soruşur. Və görür kətdə Abdurrahman və gələndə Osmana deyir ki, əli bu uzad. Və beyyət edir Osmana və deyir ki, elə bir qapını döymədim ki, o qapıdan çıxan Osmandan başqasına razı olsun. Çünki əli yaşda, yəni, məntiqlə hətta doğrudan da kim deyərdi ki, yəni Osman kimi sahabə olurla, yəni heç bu məntiqən təsəvvür olan bir şey deyil ki, məsələn, nəinki Osman, hətta Abdurrahman ibn Uf, yəni axsaqqal sahabələr. Çünki hamısı xilafətə layiq idilər. Hamısı imam idilər. Hamısı. Və Abdurrahman ibn Uf beyyət edir Osmana və ikinci də Əli. Ən birinci ilə Osmana beyyət edənlər Abdurrahmanla Əli olur.
Və sonra digər şurahlı və bütün sahiblər və beləcə də seçilirlər. Allah Resulü sallallahu aleyhi ve sellem vaxtında elə bir hədis var idi ki, yəni sahabələr, xəlifələr kimlər olur, sıralama. Yəni onlar üzə bilirdilər də, Ömər radiyallahu aleyhi ve sellem dedi ki. Yox, yox, xəlifənin, yəni adları mı? Hə, hansı xəlifə? Yox, sadəcə olaraq, ümumiyyətlə, belə deyim də, yəni adıyla kimsə təyin edilməmişdi. Ki Allah Rasul desin ki, məndən sonra filan kəs xəlifə olacaq, yox. Lakin sahabələr ümumilikdə, xüsusən də Əbu Bakr və Ömər məsələsində, xüsusən də Əbu Bakr məsələsində demək olar bilirdilər. Bilirdilər ki, Allah Rasulu vəfat edəndən sonra, çünki belə bir şey var da, elmdə də belə bir şey var, deyir, bir şey, yəni, ola bilsin, olmayıb, amma bunu əqlən təsəvvür etmək mümkün deyil, mümkün deyil. Yəni, təsəvvürlə ki, sahabələr Əbu Bakr olan yerdə kiminsə xəlifə ola biləcəyini ümumiyyətlə təsəvvür etmirdilər. Belə bir təsəvvür yox idi. Təsəvvürlə, Məkkə müşrikləri özləri Allah Rasulundan sonra Əbu Bakrın Öməri görürdülər. Səhv etmirəmsə, Uhud döyüşündə olur, müşriklərdən biri və bir neçəsi səslənir ki, Muhammed sağdır, elə bilirlər ki, öldürüblər. Sonra deyirlər, Əbu Bakr, Ömər, müşriklər belə Allah Rasulundan sonra Əbu Bakrın Öməri soruşurlar. Yəni, müşriklər belə Allah Rasulundan sonra Əbu Bakrın Öməri görürdülər. Qaldı ki, sahabələr. Yəni, bu, məlum bir məsələ idi. Və bəzi hədislərdə də bəli işarələr edilmişdir. Məsələn, İmam Tirmizi və Abu Davudun sünənlərində rəvayət olunan səhih hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, məndən sonra bu iki kişiyə tabi olun. Hədisdə də gəlir ki, min ba'di, məndən sonra. Və ravi deyir ki, işarə elədi Əbu Bakrın Ömərə. Bəli, bu cür hədislər varid olub. Və lakin, Əbu Bakr radiyallahu anhunun xilafətinə ən böyük dəlil və ən böyük işarə Allah Rasulunun aleyhissalatü vesselamin öz sağlığında və özü də Mədinədə ikən Əbu Bakrı cəmaata namazda imam təyin etməsidir. Ən böyük dəlil bu idi. Niyə? Çünki o dönəmdə ümumiyyətlə namazda imam kim dururdu? İndiki kimi deyildi. Hər məscid üçün imam və kim çox belə deyildi. Ümumiyyətlə, namazda imamət birbaşa xilafətli dəlildir. Allah Rasulunun zamanında namazda imam kim dururdu? Allah Rasulu. Əbu Bakrın xilafətində kim dururdu? Əsas xilafəti mərkəzində, paytaxtında, Mədinədə imam Əbu Bakr idi Allah Rasulunun məscidində. Vilayətlərdə isə xəlifəni təyinlədiyi valilər. Yəni, imamət birbaşa xilafətə, vilayətə dəlil idi. Ömər ibn Xattabın xilafətində imam Ömər, Osmanda Osman, əldə Əli. Və təsəvvürlə, Allah Rasulü Mədinədə ikən, məsələn, ölümü ilə nəticələnən xəstəliyində, bütün sahabələr Allah Rasulün əmri ilə ki, Əbu Bakra deyin, cəmatı imam namaz qıldırsın. Əli, Osman, hamısı orada, hamısı Əbu Bakra tabi olub, namazlarını qılırdılar. Və hətta birdən nəsə olurdusa, harasa gedəndə, adətən harasa çıxanda Əbu Bakrın Ömərlə çıxırdı. Yəni, Əbu Bakrın Ömər sahabələr deyirdi ki, deyir, ən çox Allah Rasulundan bunu eşitirdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyər ki, mən Əbu Bakr və Ömər getdi, mən Əbu Bakr və Ömər gəldi, mən Əbu Bakr və Ömər belə etdi. Dillərində əzbər idi hamısının. Və bir dəfə, məsələn, Bənu Amr qəbiləsində bir problem olur. O problemi həll eləmək üçün Allah Rasulu gedəndə deyir ki, əgər gec gəlsə, Bilala deyin, azan versin və Əbu Bakra deyin, cəmatı namazı qılırsın. Yəni, bu idi. Ona görə Allah Rasulu vəfat edəndən sonra Əbu Bakr xəlifə seçiləndə heç kim buna etiraz eləmədi. Yəni, nəinki etiraz, heç bir təəccüb də olmadı.
Hətta Ömər ibn Xattab Abu Bakr'a deyəndə ki, əlini uzat sənə beyyət edeyim. Orada çünki Abu Bakr demişdi ki, Ömərə Abdurrahman ibn Ufa. Yəni orada heç bir xilafət düşünmürdülər. Ümumiyyətlə onlar bunu məsuliyyət sayırdılar. Ömər ibn Xattab deyir ki, deyir Küfənin hansısa bir dağında qoyun otaran çobanın itən qoyunundan Ömər məsuldur. Onlar xilafətə belə baxırdılar. Məsuliyyət kimi, yük kimi baxırdılar. Ona görə Abu Bakırı, hətta xəlifə seçiləndə, Ömər ibn Xattab deyir ki, o kəsi ki, yəni Abu Bakırı, Allah Rasulu hər kəsdən önə namazda imam keçirmişdi, belə bir adamdan irəli keçmək mümkün deyil. Yəni onlar hətta bunu başa düşmüşdülər. Ona görə Abu Bakır da Öməri xəlifə təyin edəndə, Abu Bakır şura təyin etməmişdi, özü vəfat etməmişdən qabaq, demişdi ki, məndən sonra Ömər xəlifə olacaq. Heç kəs bunu nə etiraz edən oldu, nə bunu təəccüb, nə qarşı. Çünki artıq demək olur, hamı buna hazır idi. Bilirdilər yəni. Yəni, nas olmasa da, qəti nas, yəni dəlil ki, məndən sonra bu. Xüsusən Abu Bakırını Ömərdə artıq hamı bilirdi. Xüsusən də Abu Bakırda. Ona görə onlar xəlifə seçiləndə nə bir etiraz oldu, nə də bir təəccüb. Belə. Belə bir hədis də var da, özü tək olur, haradasa danışır, qayıtır, deyir ki, Abu Bakr ilə Ömər şahiddir. Yəni, onları özdən şahid gətirir. Halbuki o hadisədə Abu Bakr ilə Ömər olmamışdır. Şahid yox, dedi ki, Abu Bakr və Ömər də buna təsdiq edib. Çünki gördü ki, sahabələrdə biraz belə qəribsəmə var, üz cizgilərində tərəddüd var. Dedib ki, hiss elədi ki, nəsə şübhə edirlər. Və həmin hadisədə Abu Bakr Ömər olmuyor. Dedi ki, Abu Bakr və Ömər də buna iman edib. Ha, belə. Mən ola sağlayayım. Niyə görə qız evladına bir qurban, oğlan evladına iki qurban kəsilir? Əgi qurban. Yəni, səbəbi? Səbəb... Allah bilir, yəni səbəb, amma illət olaraq, yəni səbəb olaraq qeyd eləmək olar ki, yəni oğul övladı yəni belə bir nemətdir ki, qız övladı da nemətdir. Hansı ki, insanın nəsli ondan davam edir. Bunun elə bil ki, ayrıca bir xüsusiyyəti var. Ona görə, məsələn, biz peyğəmbərlərin dualarına baxsaq, onlar Allah Azza və Cəllədən övlad diliyəndə ümumən övlad diliyirdilər, yoxsa oğlan istəyirdilər. Məsələn, Zəkəriyyə əleyhissalam, Yəhya, düzdürmü? Yəni, bu məlum bir şeydir. Hətta hər bir insanın fitrətində bu var. Fitrətində bu var ki, yəni hər bir ata, hər bir valideyn, oğlan, oğul atası olmağı istəyir. Çünki bu bilir ki, bununla onun nəsli davam edir. Bu, sünnətullahdır. Və burada qızı həqir görmək, aşağılamaq yoxdur. Bu, Allahın sünnətidir. Ümumiyyət ilə, belə deyək də, cins olaraq, kişi cinsi cins olaraq, qadın cinsindən üstündür. Cins olaraq. Ona görə İmranın yoldaşı, yəni Məryəmin atası, İsanın babası, yəni İmranın daha doğrusu Məryəmin anası, onlar oğlan gözləyirdilər, İmranın yoldaşı qız doğdu, Məryəmi. Və Allah subhanahu taala ayədə onun dili ilə nə deyir? Deyir ki, mən bilirəm ki, Allah səhv edir buyurur ki, qız oğlan kimi deyil. Qız övladı oğlan kimi deyil. Lakin biz deyəndə ki, kişi qadından üstündür, deyirik ki, cinsur rical əfval min cinsin isə. Kişi cinsi
qadın cinsindən əfsəldir. Cins o bizim bildiyimiz cins mənasında deyil. Cins yəni kişi növü qadın növündən cinsindən əfsəldir. Yoxsa fərd olaraq hər kişi hər qadından əfsəl deyil. Burada biz nə qədər kişi oturmuşuq. Kim iddia edə bilər ki, mən Fatimə anamızdan əfsələm, Xədicə anamızdan, Ayşə anamızdan, Məryəm anamızdan, düzdürmü? Yəni, bir qadın Allah Subhanahu wa ta'ala nə buyurur? Aləmlərdən əfsəl olub. Qadın. Hə, ona görə İslam deyəndə ki, kişi qadından üstündür, orada cins olaraq götürülür. Orada da üstünlüyü hətta ailə də gəlir. Qeyd olunur, yəni niyə görə də bu? Bu üstünlük əslində, çünki Allah qatında üstünlük olsa təqva ilə ölçülür. Bu üstünlük fitri üstünlüyüdür. Yəni necə? Qadın kişini himayə edir, kişi qadını. Kişi qadını. Əsl budur ki, qadın kişini dolandırır, kişi qadını. Fikir versən, bu mənada olan üstünlüyüdür. Və bu üstünlükdə, bu üstünlükdə, qadın üçün fikir verir, heç bir zəlillik yoxdur. Əksinə, qadın üçün mühafizə var. Qadın üçün himayə var. Yəni, əslində, belə deyək də, Lord ildə desək, hansı tax tac sahibi sayılır? Himayə edən yoxsa himayə olunan? Himayə olunan. Bu qadın üçün əslində üstünlüyüdür. Aydındır. Yəni, qadın, məsələn, miras məsələsində kişiyə pay ayrılır, məsələn, qızına oğlanda, qıza verilənin iki qatıdır kişiyə. Niyə? Amma bu ayrılsa da belə. Amma nəticə etibarilə, məsələn, atanın bir qızıdır, bir oğlu. Tutaq ki, oğula düşdü 10 min, qıza düşdü 5 min. O, oğlanın ola bilsin ki, bir ildən sonra əlində 1000 də qalmasın, amma o 5 min qızın əlində ömrünün axırına zan qalsın. Çünki o evə baxmır, aydındır. Və həmçinin şəriət, ümumiyyətlə, qadın, məsələn, bir işinə məşğuldur. Tutaq ki, tibb bacısıdır, tikişinə məşğuldur, neysə, qazanır. Hə. Ona vacib deyil o pulu kişiyə versin və kişi o pulu qadından ala bilməz. O qadının mülküdür, toxuna bilməz. Kişiyə vacibdir ki, ailəsinə baxsın. Fikir versən. Hə, bu mənada olan üstün. Aydındır. Və ona görə düz bir hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Həsən Hüseynə hərəsinə bir əqiq, bir heyvan kəsdi. Həsən üçün bir, Hüseyn üçün bir. Və digər hədisdə gəlir ki, Həsən üçün iki, Hüseyn üçün iki və doğru olan da budur. Baxma ki, alimlər ixtilaf ediblər və əksər alimlər belə deyiblər ki, əqiqdə, yəni əqiqin əsli bir heyvandır. Hətta oğlan üçün. Kamilliyi iki. Alimlərin əksəriyyəti belə deyil. Hə, bu ixtilafı aradan qaldırmaq üçün. Aydındır. Belə. O alimlərdən deyəsən İmam Əhməd də deyir ki, mən qiyas etsəydim, kişi ilə qadının mülkdə qiyas edərdim. Qadın zəifdir, kişi onun üçdür. Kişi ama iki pay, qadına bir paydır. Sonra bir qiyas etsəydim, deyir, orucla namazı qiyas edərdim. Orucda qəza varsa, qaytarırsan. Bəli. Amma namazda... Yəni, o qiyas məsələsi belədir ki, hə, yəni, yəni qiyas nədir? Müqayisə etmək. Məsələn, iblis qiyas elədi, dedi ki, İnni xayrun min, xaləqtəni min nəri və xaləqtəhu min tin. Mən ondan, Adəmdən xeyirliyəm. Çünki məni oddan yaratmışsan, onu torpaqdan və od da torpaqdan üstündür. Odla torpağı nə elədi? Qiyas elədi. Bu qiyas batildir. Niyə? Çünki Allah Subhanahu wa ta'alənin əmri var idi. Yəni, əmr olan yerdə, dəlil olan yerdə qiyas nədir? Qiyas batildir. Məsələn, tutalım namaz nə oruc? Hə. Namaz orucdan üstündür. Bu cür yanaşsa, bu cür qiyasla, onda oruc daha üstün çıxır namazdan. Bu cür. O mənada ki, məsələn, namaz qılmayan qadın qəza eləmir sonra. Amma orucu qəza eləyir. Aydındır. Kimsə bu yöndən, bu qapıdan girər, deyər ki, oruc nədir? Namazdan deməli, əfsəldir o, elə deyil. Hə, dəlil olan yerdə qiyas edilmir. Və biz dəlillərə əsasən bilirik ki,
namaz oruçtan daha üstündür. Burada biri de sidiyle menedi. Birine kusul düşür, birine kusul düşür. Bəli. Sabitten dönme var denerinizi hansı yolla yanaşaq ki İslam'ı dəvdir. Ən önəmli olan dinimizi problemi. Ümumiyyətlə, xüsusən valideyn məsələsi yəni indi yəni valideynlər belə deyək də müxtəlif olur. Hə. Bismillah. Hə. Yəni valideynlər belə deyək də yəni tək valideyndir. İndi söhbət valideyndən gedirsə, ümumiyyətlə dəvət o dəvət etdiyin insanın halı, vəziyyəti necədirsə, ona uyğun aparılmalıdır. O hal vəziyyət deyəndə hər şey nəzərdə tutulur. Həm onun elmi halı vəziyyəti, yəni sən alimlə çoban dilində danışsan, tutmayacaq. Çobanla alim dilində danışsan, o da tutmayacaq. Qoca ilə uşaq, uşaq ona qoca dilində tutmayacaq. Yəni, həm onun elmi səviyyəsini nəzərə almalısan, həm də xasiyyət və xislətini. Aydındır. İndi valideyn biz deyirik, bu ümumi bir sözdür. Amma hamısı eyni deyil. Burada biz oturmuşuq ona yaxın, hərənin xasiyyəti ayrı-ayrıdır. Ona görə elə valideyn var ki, yumşaq xasiyyətlidir. Elə valideyn var, inatkardır. Elə valideyn var, övladı ilə dost kimidir. Yəni, övlad bilir ki, mən onu dəvət etsəm, onunla danışsam, laf qəbul etsə də etməsə də ən azından məni dinləyəcək. Amma valideyn var ki, yəni, övladı ilə arasında pərdə var. Yəni, o sənə övladına belə baxır ki, sən kimsən? Mənə nəsiyyət edəsən, həyatda mənə yol göstərəsən, hə, belə valideynlə artıq dəvətin yolu, üslubu biraz fərqlidir. Belə vəziyyətdə ola bilsin ki, sən özün birbaşa dəvət etməyəsən, nə eləyəsən, ola bilsin, çünki dəvətdə belə deyil, bu təkindi valideynə də aid deyil. Yəni, belə bir şərt yoxdur ki, mən dedim, mənim qabağımdakı mənim sözümü qəbul eləmədi. Ola bilsin, məndən qəbul eləməsin, başqasından qəbul eləsin. O halda sən yönəldirsən həmin adamı ona. Ola bilsin, övladından qəbul eləməsin, amma onun həm yaşıda olan birindən qəbul eləsin, həm yaşıddır. Ola bilsin, iki bayram, iki yaş ondan böyüdür. Hə. Və dəvətdə bu cür şeylər nəzərə alınır da. Ona görə Allah Azəbə Cələ buyur ki, Fəd'u ilə səbili Rabbikə bil hikmə və əl-məvudətil həsənə və cədilhum billətihi əhsəni. Rəbbinin yoluna necə dəvət et? Allah Azəbə Cələ üç dənə şey deyir. Birincisi, bil hikmə, hikmət ilə və gözəl söhbət ilə. Hikmət nədir? Hikmət sözünün burada və ümumilikdə də mənası, yəni hər şeyi öz yerinə qoymaq. Məsələn, bu stəkan, bu nəlbəkinin üzərindədir, bu lüğəvi mənada bu hikmətdir. Yəni, bir şeyi öz yerinə qoymaq hikmət sayılır. Əgər məsələn, mən bunu boş stəkanı sən soyducunun içinə qoyursansa bu hikmətsizlikdir. Çünki onu yerinə qoymadın. Və Allah subhanahu və ta'ala dəvətdə bunu əmr edir. Udu'u ilə səbili Rabbikə bil hikmə. Rəbbinin yoluna hikmətlə dəvət edin. Yəni, öz zamanında, öz məqamında hər şeyi öz yerinə qoyaraq. Həmçə xətalardan birisi nədir? Bəzən dəvətdə bezdirmək də olmaz. Yəni, bir də görsən, çox yüklüyürsən. Yavaş-yavaş vermək lazımdır. Bu, hətta dünyəvi məsələlərdə belədir. Həkim xəstəni müalicə eləmək istəyirsə, dərmanı ona yüklüyür, yoxsa həmin müalicəni kurslara ayırır. Kurslara ayırır. Hissə-hissə verir, hətta faydası olsun, o zəhərlənməsin. Bu da belədir. Həmçinin müəyyən məqamları seçmək lazımdır. Məsələn, elə bir insan həyatı belədir ki, elə düz xətt deyil ki, onun enişi var, yoxuşu var, valideynin şad günü var, valideynin, məsələn, əsəbi günü var. Təsəvvürlə, valideyn, məsələn, iş adamıdır, işində axsıma var, gəlib evə, qanı qaradır,
Və sən başlayırsan bu vəziyyətdə nəyisə ona izah eləməyə. O yüklənmişi daha da yüklüyürsən. Amma bir də var elə bir vəziyyətdədir ki, məsələn, nəvəsi olub, şad günüdür, ha, nə desən qəbul edəcək, məsələn. Belə məqamlardan istifadə etmək lazımdır. Və həmçinin ən əsas şeylərdən ikisini qeyd edəcəm, bu çox önəmlidir. Bu həm valideyni dəvət də önəmlidir, qardaş. Və bu dediyim, bu iki şeyin ikisi də. Həm valideyni dəvətdə, həm zövcəni islahda, həm övlad tərbiyəsində, həm digər insanları, insanlarla münasibət. O da nədir? Gözəl rəftar və əxlaq. Bu dəvətin anasıdır, qardaş, əsasıdır. Yəni, valideyn tutalım öz övladından özünə qarşı o İslami ədəbi əxlaqı görmürsə, o nədir? وَلَا تَقُلْ لَهُمَا اُفْ اُفْ belə demə. وَلَا تَنْهَرْهُمَا azlama. وَقُلْ لَهُمَا قَوْلًا كَرِيمًا Subhanallah, kerim. Onlarla yumuşaq, gözəl şəkildə danış. Acılama onları. Və yəni, uf kəlməsindən o yanası yoxdur. وَلَا تَقُلْ لَهُمَا اُفْ اُفْ belə demə. Övlad bunu edirmi valideynə? Qarşı. Bu əxlaq, bu ədəb. Yəni, hətta övlad tərbiyəsində də bunu elədi. Məsələ, övlad tərbiyəsi, burada çox sual verilir. Qardaş, övlad üçün ən gözəl tərbiyə sənin evində yaşadığın İslamdır. Sənin bu tərbiyədir. Sən övlad, qardaş, övlad. Nəinki övlad, ümumiyyətlə, insan belədir. Nəinki övlad. Sadəcə, övladda bu daha çox ortaya çıxır, özünü qabarıb göstərir. Nə? O, eşidib dinləməkdən çox görüb götürməyə meyillidir. Onun fitrəti belədir. Ümumiyyətlə, insan belədir. Xüsusən də övlad niyə? Çünki qız övladı üçün anadan idealı yoxdur. Oğlan üçün sən ata dünyada ən ideal insansan. O atasını dünyada ən güclü bilir, ən ağıllı bilir, hamıdan elimli bilir, hamıdan imkanlı bilir. O at və ona görə övlad atasını təqlid edir. Danışığında, geyimində, yeməyində, içməyində, o üçün idealdır. Bundan gözəl tərbiyə. Sən İslamlı yaşa. Yəni, sən evində yemək yiyəndə bismillah deyəcəksən, o da səndən bismillah öyrənəcək. Yoldaşın askıracaq, əlhamdülillah deyəcək, sən ona yarhamuq Allah deyəcək, uşaq da öyrənəcək. Yəni, bunu uşağa müsəlman qalası kitabını verib öyrətmək lazım deyil. Bunu sən tətbiq edib uşaq öyrənəcək. Namaz qıl, gətir yanıba. Necə olur? 7 yaşında uşağı 7 yaşından qabaq hazırlığa qoyursan, amma namaza gələndə deyirsən ki, uşaq da qoy eləm oynasın. Bu səhnəkarlıq bizim özümüzdədir. Aydındır. Ona görə gözəl əxlaq bu ən əsas şey. Niyə? Amma qalan məsələlər və ikinci də qeyd eləmək istədiyim məsələ dua. Dua. Çünki dua əsas səbəblərdən. Biz deyirik ki, bax, mən filan bir şeyə nail olmaq üçün səbəblər var da. Ruzu üçün, şəfa üçün, övlad üçün, ananı, atanı, dəvət üçün, məsələn, zövcəni islah üçün. Zövcə məsələsində də belədir. Yəni, zövcəsinin Fatimə olmasını istəyən özgərə birinci əl olsun. Sən zövcəndən bunu istəyirsən və sən özbə nə gəlib? Hər şey sənin özbə qaydır. Ona qədər Allah subhanahu və ta'ala əmr edəndə birinci sənin özbə əmr edir. Qu ənfusəkum və əhlikum nara. Ayə fikir ver. Özünüzü və əhlinizi yanacağı insanlar və daşlar olan oddan qoruyun. Kimi? Qu ənfusəkum. Özünüzü və əhlinizi. Birinci kimdən başladı? Özündən. Birinci özünü islah edin. Aydındır. Və ikinci önəmli məsələlərdən də birisi dua. Dua şəri səbəblərdən ən önəmlisidir. Ki, bunun biz çox vaxt unuduruq, buna laqeyd yanaşırıq. Yəni, məsələn, ruzu məsələsi, bayaq dediyim kimi şəfa, övlad tərbiyəsi, anahtanın hidayəti, zövcənin islahı, müəyyən vasitələr var da, bu vasitələrdən istifadə edirsən ki, bununla mən müvəffəq ola bilim. Və bu vasitələrin ən əsası, ən birincisi, həm də duadır. Dua səbəblərdən, vasitələrdən birisidir. Elə bil ki,
ən birinci və əsas dövləsi qapıdır. Biz onu saxlayırıq axıra. Və ixlasla o edilən dua. Allah Azze ve Celle buyurur ki, قُلْ مَا يَعْبَعُ بِكُمْ رَبِّي لَوْلَا دُعَاكُمْ Sizin duanız olmasaydı, Rəbbim size ne deyib dəyər versin ki? Yəni Allah katında qulun dəyəri niyə görə duanı ölçülür, bilirsiniz? Çünki duadan daha çox, daha gözəl qulluğu ishar edən bir şey yoxdur. Ona görə hətta müşriklər dənizdə onları fırtına yaxalayanda ayədə nə gəlir? İxlasla Allaha dua edib yalvararlar. Təsəvvürlə çətinliyə düşən müşrikin, kafirin Rəbbini olan qulluğu dua ilə ortaya çıxır. Aydındır. Ona görə fikir ver. O insan ki, sıxıntıya düşür ha. O insan həyatında o biri görsən, elə anlar olur ki, insan özü bilir ki, artıq əli hər yerdən üzülüb. Ona görə ayədə də elə gəlir. Deyir, əli hər yerdən üzüləndən sonra insan nə halda olur? Oturur, dilindən Allah düşünür. Durur, uzanır, hər addımında Allahı çağırır. Çünki sıxıntıdadır. Fikir ver, dua. İndi sən bax, gör ki, insan daima bu halda olsa necə? Bu həqiqi qulluq budur. Həqiqi qulluq nədir? İnsan daima, yəni sıxıntıya düşəndə yox, daima dua üzərində sabit qalması. Bu qardaşlar, böyük Allahdan, yəni müvəffəqiyyətdir də. Bundan oynası yoxdur. Ömər ibn Xattab deyir ki, deyir, Allah məni duaya müvəffəq edəndən sonra dua etməyə. Çünki bir də görsən, insana Allahın əsəm rəhmət küləkləri var. Onu o şeylərdən istifadə etmək lazımdır, o məqamdan. Bir də görsən, Allah Azza və Cəllə insanın qəlbini elə açır, dua edirsən, insan özünə ləzzət edir. Və bu daima olur, daima olmur. Düzdür mü? Və bu məqamlardan istifadə etmək lazımdır. Ömər ibn Xattab deyir ki, deyir, Allah Azza və Cəllə məni o duaya müvəffəq edəndən sonra, o qəlbimi, o duaya açandan sonra, artıq o duada ki, Allahdan nəyi istəmişəm, onu bu dünyada mənə verib verməyəcəyini düşünmürəm. Niyə? Çünki məni artıq ondan böyüyünə müvəffəq edib. O da nə? Dua. Əsl ubudiyyə. Qulluq. Bu, elə bil ki, dövləsi ən birinci qapıdır. Əsas qapıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem kimləri tələskən adlandırıb? O kəsləri ki, onlar dua edərlər bir dəfə, iki dəfə və sonra deyərlər ki, dua etdim, Allah qəbul etmədi. Bu tələskən insandır. Bu Allah ilə düzgün müamələsi olmayan insandır. Ümumiyyətlə, gərək bu yəni qul üçün ən böyük müvəffəqiyyətdir və bu da, mən sizə deyim qardaş, elmlə hasil olan şeydir. Bəzi şeylər var, elmlə hasil olur. Ona görə elm tələbinin burada önəmi özünü göstərir. Bəzi şeylər varsa onu elmlə tuta bilirsən. Şeytanın addımlarını, vəsvəsələrini, bəzi məqamları sən elmlə tuta bilirsən. Ki, bu nədir və burada mən nəyi etməliyəm? Ona görə, yəni, dua, yəni elə bir məqamdır ki, yəni, bayaq dediyim kimi, bu qulluğu izhar edən ən əsas şeylərdəndir. Yəni, ən əsas əlamətlərdəndir. Ona görə və həmçinin fikrim yayındı nə edim istəyirdim? O hansı ki, insan o şeyləri elmlə məsələn tuta bilir, necə rəftar eləməsi. Allah ilə olan münasibət. Bunun Allah barədə olan zənni. Bu, qardaşlar, bu qəlb əməllərdir. Ya. Bunlar qəlb əməllərdir. Siz başa düşün ki, zahiri əməllərin əsli qəlb əməllərdir. Və o hədislər ki, var, Allah qulun zahirinə baxmır, qəlbinə baxır. Bu hədislərin mənası budur. Bu hədislərin mənası deyil ki, əməlləmə. Yox. Aydındır. Və qəlb əməlləri önəmlidir. Çünki Allah Rasulü buyurur ki, bədəndə bir ət parçası var ki, o islah olsa, bütün bədən üzvləri islah olacaq. O fəsada uğrasa, bütün bədən üzvləri fəsada uğrayacaq. Ələ vəhiyyəl qalb. Bilin ki, o da qəlbdir. Əbu Hüreyrə radiyallahu anhu deyir ki, qəlbin digər əzalara nisbəti bir sərkərdənin orduya nisbəti kimidir.
Sərkərdə nəyi əmr edir, orada ona edir. Qəlb nəyi əmr edir? Əzalar ona edir. Ona görə qəlbdə Allah barədə düzgün zəng var. Ona görə ariflərdən biri deyir ki, bir insan Allah qatında özünün dəyərini bilmək istəyirsə, baxsın, görsün ki, öz yanında Allahın dəyəri nədir. Və bununla biləcək. Yəni, hər şey qarşılıqlıdır. Ona görə o hədisdə gəlir, qulum mənə bir addım yaxınlaşsa, mən ona 10 addım yaxınlaşaram. Qulum mənə yürüyərək gəlsə, mən ona qaçaraq gələrəm. Bu hədisin mənası budur. Yəni, hər şey qarşılıqlıdır. Nəinki qarşılıqlıdır, 10 qat Allah tərəfindən əlavə ilə. Allahdan rəhmət və lütf olaraq. Ona görə Allah barədə düzgünsən və Allah barədə yəqinlik və duada davamiyyətlik və müəyyən səbəblərdən yapışmaq, hikmətli olmaq və s. Bunlar hamısı bir-birlərini tamamlayan, elə bil ki, kərpizləri yığırsan və bir ev əmələ gəlir budur. Və bunları edəndən sonra Allah subhanahu və ta'ala səni o dünyalıq istədiyin nədirsə, o verəcək və artıq sən bunu düşünmürsən. Niyə? Çünki sən bilirsən ki, haqq üzərindəsən, istiqamə üzərindəsən. Əsas budur. Çünki hidayət Allahın əlindədir. Ruzu Allahın əlindədir. Şəfa Allahın əlindədir. Övlad vermək Allahın əlindədir. Bu sadəcə olaraq səbəblərdir. Və bu səbəblərlə sən əslində özünü qurtarırsan. Bu dünya imtihan məqamıdır. Allah subhanahu wa ta'ala kimisə malı ilə, kimisə kasıblığı ilə, kimisə xəstəli ilə, kimisə övlad içkisi ilə, övladsızlığı ilə, kimisə ana atanın, məsələn, asiliyi ilə, Allaha qarşı olan asiliyi ilə imtihan edə bilər. Bunlar hamısı dünya imtihanıdır, dünya sıxıntısıdır. Əsas olan insanın bütün imtihanlar qarşısında istiqamə üzərində olması. İstiqamə, yəni Allah Azza və Cəllə səndən necə olmağı tələb edirsə, o hal üzərində olmaq. Və bunun da əsası bayaq dediyim şeylərdir. Allah barədə düzgünsən və xüsusən duada qulun sabit olması. Daima Allaha yönəlməsi, daima özünü Allaha fəqir, möhtac bilməsi. Musa aleyhissalam o cür, hətta insan öldürmüşdü, o cür kör, peşman, sıxıntı içərisində gəlib ağacın altında oturur, bir kəlmə ilə Rəbbinə yönəlir ki, Rabbi inni fəqirun ilə rəhmətik. Ey Rəbbim, mən sənin rəhmətinə möhtacam. Bu kəlmə ilə Allah Azza və Cəllə onun qəmini, qüssəsini aradan qaldırır. Niyə? Çünki o dua, o kəlmə, Rabbi inni fəqirun ilə rəhmətik, Rabbim mən sənin rəhmətinə möhtacam. Fikir ver, orada uzun-uzadı dua eləmədi. Öz problemlərini sadalamadı. Bir kəlmə dedi. Dedi ki, Rabbi inni fəqirun ilə rəhmətik. Ey Rəbbim, mən sənin rəhmətinə möhtacam. Kəlmə az olsa da, amma biz bilirik ki, o kəlmə hansı dildən çıxır. Kəlmə az olsa da biz bilirik ki, o kəlmə hansı qəlbdən çıxır. Və Allah subhanahu taala onu qəmdən, o qüssədən qurtardı və sıxıntısından azad etdi. Belə. Bir də övladlığa götürmək var. Bəli. Bu necə qarşıdır bir şəriyyət? Övladlığa götürmək olar. Sadəcə olaraq o övladlıq, indi biz ona bizdə örfdə övladlıq deyirik. Yəni amma şəri baxımından sırf övladlıq kimi övladlığa götürmək anlayışı yoxdur. Əvvəl var idi, sonra qadağan edildi. Himayəyə götürmək ola bilər. Yetim uşağı sən himayəyə götürürsən. Niyə görə övladlıq? Çünki problem nədir? Problem odur ki, sən o uşağı götürəndə, rəsmi sənədləşdirmədə bu artıq övlad hökmündədir, familiyanı götürürsən. Bu məsələlər problemdir də artıq. Sənin evində oğlan uşağı var, bu da götürsən qız uşağıdır, bu da böyüyənə sonra bacı qardaş deyilərdir. Yox, o məhrəmlik qalır. O halda ki, ola bilsin, məsələn, kişinin yoldaşı, məsələn, övladına süd verirsə, bir dənə də övlad qıraqdan götürüblər, 2 yaşdan aşağıdırsa, 5 dəfə versə, süd anası sayılır. Amma yenə də o övladlıq məsələsi, o problem qalır da.
Məsələn, digər ölkələrdə bu problem yoxdur. Yəni, övladlıq deyilən şey yoxdur. Yəni, familiyasını götürməyə bilir, amma ki, himayə edir. Sizə məcbur deyil. Bilmirəm, indi mən qaydalar necədir. Hə, məcbur deyilsə, vəssalam. Bir də mənim, bu, mən bu yaxınlarda öyrənir. Məsələn, bir qadın kişilə evlənirsə, onun soyadını götürmək icazəlidir. Yəni ki, kişi öz qadının öz soyadına salıbı. O bilmirdim, məsələn, qardaşlar var ki, məsələn, salıblar. Yox, düşkün deyil. Yəni, kişi, qadın kişi, yəni, ailə quranda qadın öz soyadına kişinin soyadına keçməli deyil. Bu, ümumiyyətlə, bizdə heç vaxt olmuyub. Bu, bizdə ümumiyyətlə olmuyub belə bir şey. Əvvəl olmuyor. Yəni, bu sovetdən çardan qabaq, bizdə belə şey yox idi. Örfdə, adətdə, millətdə. Qadın öz soyadında idi, kişi də öz soyadında idi. Və hamı da öz nəsəbini, nəslini bilirdi, nəsil qarışmırdı. Yəni, ümumiyyətlə, insana icazə verilmir ki, öz nəslini qırağa atıb, başqasının nəsli ilə adlansın. Hərə öz nəslindədir. Hə, bu çardan, sovetdən sonra əmələ gəlib bizdə. Hətta o da məcbur deyildi. Hətta sovet dönəmində belə sadəcə adət kimi yayılmışdı, məsələn, məhşurlar qadın öz familiyasında qalırdı. Ailə quranda isə ərinin soyadına keçmirdi. Hətta sovet dönəmində qaldı ki, indi. İndi onun məsələsini zaqqıslarda satda keçirdilər. Yox, icbardır, məcburdur. Yox, keçirdilər də, məsələn, çox qardaş var ki, keçirdilər. Hə, icazəli deyil də, olmaz. İcazəli nə edəsən? Çıxartmalıdırlar, bəli. Qaytarmalıdırlar. Qaytarmalıdır. Əsə, evlad anadan ana familiyasına gedir. Necə? Evlad anadan olanda evlad familiyasına, ana familiyasına. Yox, atana. Məndə məsələsən, ata familiyasına gedir. Yox, yox, evlad atana gedir. Yox, qanunla da evlad atana gedir. Bir əmlə məsələsi. Yəni, məsələn, tutaq ki, qadının familiyası, məsələn, Abdullayevdir və kişidə, məsələn, Əliyev. Qalır öz familiyalarında, uşaq dünyaya gələndə quz uşağı, oğlan uşağı var, tanı familiyasını görür. Bu rəsmi olaraq da heç bir problem yox. Problem nədir? Çünki zövcəsi rayonlandısa, buna Bakıda bir araç lazımdır, bunu getməz Zəqətaliyə, Şamaxıya, Uzastaraya, getməzdir, başqa bir problem yoxdur. Hmm. Asan xidmət belə bir qaydada yoxdur ki, yəni keçməlisən. Belki... Hüküm edir. Bu himayə güclü olur, himayə götürür. Bəli. Əsas məsələ sual qədim səndən olub ki, yəni oğlan uşaq, qız uşaq böyüyəndən sonra qızlar məhrəm var. O naməhrəmli olsa da qalır da. Qalır da. Qalır da. Evdən bir zaba gəlmədi, məsələ bu. İndi himayəyi götürən bir qardaş zəng eləmişdi mənə. Məsələn, deyir ki, himayəyə götürüb deyəsən. Deyir, həftədə bir dəfə, iki dəfə gəlir. Belə də, yəni, daimi yaşamır, yetim uşaqdır və belə himayəyə götürüb ki, yəni, bir yetimə baxmaq istəyir. Məsələn, hədisdə gəl, baxın, Allah rəsulu barmağını belə edir, şəhadət barmağı ilə orta barmağı və buyurur ki, cənnətdə mənimlə kəfirul yetim, yetimin himayədarı və bu cür olacaq. Aydındır. Və burada həmçinin sual ortaya çıxır ki, ümumiyyətlə, yetim kimdir? Yetim, təbii ki, yetim o sayılır ki, ərkənliyi yaşına çatmamış və atası ölmüş uşaq. Aydındır. Yoxsa belə ümumən desək ki, yəni ərkənliyi yaşına orada sərhəd kimi qoyulmasa, çoxu yetimdir də, yəni kimisə, hə, belə. Orada iki şərt var, yəni birincisi ərkənli yaşına çatanacan uşaq yetim sayılır, əgər atası ölübsə, atadan sayılır. İndi burada məsələn sual çıxır ki, bu sualları da verirlər, yəni. Məsələn, kimsə bir yetim uşağı himayə etmək istəyir, bizdə də məsələn gedir yetim evinə bir uşağı, himayə etmək deyəndə şərt deyil, gətirib evində böyüksün. Həftədə bir dəfə, iki dəfə gətirir evinə, geyiminə, keçiminə, təhsilinə baxır, yəni bunu böyüdür. Bir ata kimi, düzdür mü? Hə, amma onun atası əslində var. Atası ölmüyor, yəni yetim deyil. Sadəcə olaraq tərk ediblər də, aydındır. Hə,
Sual budur ki, bunu etsə, o həmin əcri, savabı qazanır, qazanmır. Cavab budur ki, nəinki həmin əcri, hətta ondan daha artıqını qazana bilər. Niyə? Çünki ola bilsin ki, uşaq yetimdir. Yəni, şəri bab, şəri baxımından. Uşaq yetimdir. Yəni, ərkənin yaşına çatmıyor və atası ölür. Amma əmisi var, dayısı var, xalası var, bibisi var, qohum əqrabası var, var, buna da baxanları var yəni. Amma yetimdir. Bu hara? Bir də var, atası həyatdadır. Amma heç kəsi də yoxdur. O hara. Şəhəri baxımından yetim olmasa da, amma daha çox himayəyə və ehtiyaca möhtasdır. Belə birisinə baxmağın əcri şək yoxdur ki, qat-qat artıqdır. Aydındır. Bəli.